Əziz və hörmətli həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı efirdə gördüyünüz kimi bir neçə dəqiqədən sonra Tehran Azadlıq Stadionunda Traktor və İstiqlal oyunu başlayacaq və biz növbədən kənar canlı verilişə elə məhz bunun üçün bəzi xəbərləri mən tez xidmətinizə çatdırmaq istərdim ki, ilkin bilgilərə əsasən təxminən indiyə qədər, yəni 70 min nəfər stadionda tərəfdarlar var. Onların əksəriyyəti, yəni mətbuatın yazdığına görə traktor tərəfdarlarıdır. Səhər saat 10:30-dan, yəni başlayıblar ki, stadiona daxil olsunlar. Amma yenə də bu 10%, yəni dəhtərsət məsələsi ciddi problemlər yaradılıb. Və nizam-intizam qüvvələri traktor tərəfdarlarının bir çoxlarını stadionda döyərək, yəni müxtəlif, yəni bədən xəsarətləri yetirib başlarından, üz nahiyələrindən. Onlarla, yəni bilgiyə görə yaralılar var stadionun kənarında və bəziləri çalışıblar ki, hətta İstiqlal, yəni paltarı ilə içəri girələr, yenə də buna icazə verməyiblər. Bir halda ki, stadion hələlik boşdur. Amma nədən traktor tərəfdarlarını icazə vermirlər, bu özü təbii ki, ciddi bir məsələdir. Əlbəttə, qanunda belədir. Yəni, qonaq həməşə 10% yerlərdən istifadə etmək. Amma bir yerdə ki, stadion hələ boşdur, yəni istiqlal tərəfdarları bunu doldura bilmir, bunların haqqı var, yəni traktor tərəfdarlarının ki, stadiona daxil olsun. Mətbuatın yenə də yazdığına əsasən üsulən Tehran, yəni medyaları, idman qəzetələri, jurnalları buna işarə edir ki, yəni dünən axşamdan Tehranın müxtəlif yerlərində çadır vuraraq traktor azarkeşləri gecəni səhərə qədər çadırlarda qalıblar ki, ta səhər açılsın və bunlar stadiona daxil olsun ki, dediyim kimi saat 10:30-dan əsasən bunlar başlayıblar stadiona doğru hərəkət etməyə. Daxildən, yəni hər iki tərəfin azarkeşləri stadiona daxil olduqdan sonra istər-istəməz şuarlar başlanıb və bir-birlərinin əleyhinə şuarlar verilib səslənib. Bu şuarların hələlik nədən ibarət olduğu bəlli deyil. Bu görünür ki, bu oyun yəni çox ciddi bir həssasiyyətə malik bir oyundur. O baxımdan da biz sadəcə belə bir durumda vəziyyətdə traktora təbii ki, biz uğurlar arzu eləyirik. Heç də yəni şübhəmiz yoxdur ki, yəni traktor bu oyunu qələbə ilə başa vura bilər. Bir çox, yəni hər zaman oyun yəni hazır olsa lütfən xəbər edin. Yəni bir çox həssasiyyətlər var. Traktor birinci tərəfdarlar Tehranda stadionun yəni Azadlıq stadionunun daxilində sübut edəcəklər ki, onlar sayca heç zaman az deyillər və yeri gələrsə tərəfdən, yəni daha da çox say stadiona gətirib çıxara bilirlər. Orada milli şuarlar, yəni səslənəcək. Digər tərəfdən bir növ traktor timinin özünə ruhiyyə olacaq, yəni oradakı oyunçulara ruhiyyə verəcəklər ki, daha da əzmlə, iradə ilə oyun nümayiş etdirsinlər. Və təkrar edirəm ki, milli şuarlar da təbii ki, istisna burada olunmur. Başqa bir tərəfdən, hal-hazırda traktor ikinci yerdədir. Bir xalla istiqlaldan geridir və əgər bu oyunu qələbə ilə başa vurarsa, təbii ki, yəni birinci yerdə dayana bilər. Bu göstərir ki, indiki traktorun mövqiyyəti göstərir ki, traktor nəinki Asiya səhmiyyəsini, bəlkə qəhrəmanlığa yəni əzmlidir. Bu da çox önəmlidir. Yəni belə əgər davam edərsə, bu oyunu qələbə ilə başa vurarsa, get-gedə traktorun qəhrəmanlığı və birinci yerdə olması təsbit edilə bilər. Çünki xal baxımından fasilələri bir çox timlərdən uzaqlaşdırır. Gördüyünüz ki, stadion yəni demək olar ki, doludur. Yuxarıda mənim yəni indi gördüyümə görə qırmızı palta, yəni qırmızı geyimdə olan təbii ki, traktor tərəfdarlardır və o cür də ki, görünür, heç də 10% yox, bəlkə elə traktor tərəfdarları içəri daxil ola biliblər. Amma çox təəssüflər olsun ki, təkrar edirik ki, burada bir çox yəni soydaşımız yaralanıb nizam-intizam qüvvələri tərəfindən. Eyni zamanda başqa bir xəbərdə isə bu günlər əlimizə çatan məlumata görə Ərdəbilli milli fəal, yəni Cənubi Azərbaycanın milli fəallarından Abbas bəy Lisani iş yerində ictimai məmurlar tərəfindən həbs olunub ki, bu məsələni də biz təbii ki, bu həbsi məhkum edirik. Bu haqda biz geniş və ətraflı danışacağıq. İndi isə mən sizi baş-başa buraxıram.
Təbriz stüdyosunda və orada soydaşımız yəqin ki bu oyunu sizə raport edəcək, uzarış verəcək. Əgər lazım olsa yenə də sizinlə birlikdə olacaq. Buyurun bərabər oyunu seyredək. Fərhad Məcidi, kapitan tim İstiqlal və Mehdi Rəhməti kollən in bazi onqədər bəhunə bərə həssas şudan dərə ki, az şumar xaricə və şəhət تمهیدات خاصی نبود. امروز ورزشگاه 100,000 نفر پر بود. خسرو حیدری از راست اولین حرکت رو داره انجام میده، خودش میفرسته برای دروازه، یه فرصت برای استقلال. اولین حمله جدی رو اسماعیل شریفات توپ از بالای دروازه به بیرون زد، اما نشون میده که بازی میتونه تماشایی باشه. خسرو حیدری و سانترای مثال زدنیش اسماعیل شریفات و این بغل پا به بالای دروازه. اجازه بدید عرض کنم در تیم میهمان هم مهدی ثابتی درون دروازه است. احمد آل نعمه در گردیدیم شمی سند استادیومن یعنی استودیوسیمن یوخ بلکه ایربدن یعنی ایرانın دولت تلویزیاسی واسطسیلا یایلانır. Eləcə də hal-hazırda güzarışlar dediyine göre 100 min yani stadyum tamamıyla dolu ve 100 min her iki taraftan taraftar stadyuma gelirler. مرکز زمین توپ به نفع تیم استقلال به بیرون میره. حضور امیر قلعه‌نویی در رهبری و هدایت تیمی مقابل استقلال در مقابل چشم ده ها هزار استقلالی خودش یک بحث خاصه. تراکتور سازی که این روزها فوق‌العاده نتیجه گرفته و در رده‌بندی جدولی هم حساسیت داره، هم یه طرف این فرصتی هم از سمت چپ پا به توپ جلو میره تا کار رو صورت بده احسان حاج صفی. برخلاف نظر اون محسن ترکی کورنر رو اعلام نکرده. حسن کامرانیفر و حسین خانبان کمک‌هاش هستند. آقای ترکی و آقای کامرانیفر از مشهد مقدس، حسین خانبان از کرج استان البرز، داور چهارم هم از کرج محمد ملکی، ناظر داوران ایرج نظری از شاهین شهر و نماینده فدراسیون هم آقای یدالله سلیمانی از تهران. کار قضاوت دیدار حساس هفته ششم رو بر عهده دارند. حرکتی که انجام میشه، خسرو حیدری قبل از اینکه آل نمه میخواد توپ رو بزنه، آی کامرانیفر توپ رو به بازیکنان تیم میهمان داده. در ضلع شمالی ورزشگاه آزادی میشه گفت حدود 15,000 نفر از هواداران تراکتور سازی ورزشگاه رو فرا گرفتند. درسته گفته بودن 10%، ولی فکر کنم ضریب خطای 5% هم قابل قبوله به نسبت سهمی که پارسال بهشون اختصاص داده شده بود. به هر حال تماشاگران پرشوری داره تراکتور سازی و باعث شده که استقلالی هم به وجد بیان و ورزشگاه رو در این عصر جمعه پر بکنن به امید یه بازی پرنشاط. یه بازیکن تراکتور رو زمین افتاده، سید میثم حسینی الان توپو به بیرون میزنه، بازیکنی که این بازی میتونه محک فوق‌العاده‌ای برای این بازیکن جوان و شاید کم تجربه باشه که کم کم داره در قلب خط دفاعی جا میفته. اومدن بالا سر بازیکن مصدوم تیم تراکتور سازی. خب این لحظه بود که کیانوش رحمتی در برخورد با سیاوش اکبرپور یه لحظه باعث شد که او به زمین بخوره. سیاوش اکبرپور فکر کنم به قولش عمل کرد، گفته بود نمیخواد گل ببره برای کسی، گلم نبرده بود برای نیمکت استقلال. او حضور او و دیگر استقلالی های تیم تراکتور سازی هم یکی از عوامل دیگر حساسیت این بازی است. حنیف عمرانزاده و سید میثم حسینی در قلب دفاع استقلال هستن. کیانوش رحمتی که حالا صاحب توپ هست. غیبت آندرانیک تیموریان اجباری است، او سه کارته است، این بازی رو از دست داده. هافبک دفاعی و همتای او در تیم مقابل یعنی مهدی کیانی هم تنبیه انضباطی شده از سوی قلعه‌نویی. یه فرصت برای تراکتور سازی. حالا اکبرپور میبره به سمت راست، فرصت برای شوت زنی دارن. این ضربه لوپز فلاویو، همین چهره لوپز فلاویو پیژاو، بازیکن پرتغالی آقای قلعه‌نویی، توپش از بالای دروازه به بیرون میره. این بازیکن
یکی از بازیکنان خارجی به خدمت گرفته شده این تیم هست. در شوت به سمت دروازه همدیگه استقلال تراکتور سازی 1-1 مساوی هستن. از امروز مسابقه پیامکی فوتبال برتر هم آغاز شده و شما عزیزان میتونید به شماره 10000 اسمس بزنید و بگید که پیش بینی میکنید 1 استقلال میزبان برنده است، 2 بازی مساوی میشه و یا 3 تیم تراکتور سازی میهمان برنده این بازی خواهد بود. تا دقیقه 80 هم فرصت دارید که در این مسابقه شرکت کنید. احسان حاج صفی، نیف عمرانزاده تو پرسالیو رو برمیگردونه، حمودی اثر دیگه رو توپ، حالا خسرو حیدری، فرهاد مجیدی فرار کرده. اونقدر حضورش مقابل تراکتور سازی حساس بود که ترجیح داده میدابودی و برهانی بشینه رو نیمکت و فرهاد مجیدی در آستانه محرومیت که اگه یه کارت دیگه بگیره شهرآورد از دست میده بازی بکنه. کاپیتان استقلال میره برای پرتاب توپ، فرهاد مجیدی. امیر حسین صادقی هم این سمت انگیزه های خودشو داره برای اینکه مهاجمین استقلال رو ناکام بگذاره. یه حرکت و تکل کاملا حرفه‌ای و هوشیارانه از خسرو حیدری او رو غالب میکنه بر آل نعمه. مشتبه جباری، حیدری، حالا برای حمودی، علی حمودی و کورنر. یه لحظه صادقی توپ پاش خورد و توپ کورنر رفت. مهدی ثابتی حداقل در این دقایق آغازین و خیلی هواداران استقلال در ورزشگاه آزادی کار سختی داره. مشتبه جباری کورنر رو میفرسته به روی دروازه، این ضربه سر توپ رو برمیگردونن ولو موقت. حالا نوبت جاسم کراره، در برابر تیم سابق خودش برای اولین بار داره بازی میکنه این فصل. جاسم کراری که گفته میشد شاید مصدوم باشه به بازی رسیده. خب در بازی‌های همزمان می‌بینید که نفت تهران هم با سایپا مساوی است. دیدار نفت تهران و سایپا همزمان با این مسابقه شروع شده. آخرین خبر نیمه اول داماش یکیچ در بازی که از 5:30 بعد از ظهر شروع شده پیش بود از مثل کرمان بلاژویچ در گیلان. فرزاد آشوبی پشت این توپ قرار گرفته، خودش حالا رها میشه، توپ رو میفرسته حاج صفی و دستای دروازه‌بان سید مهدی رحمتی. فرزاد آشوبی از اون سمت میاد و توپ رو دور میکنه. او جای خالی مهدی کیانی رو پر کرده به عنوان هافبک دفاعی. فرزاد آشوبی که به هر حال به خاطر تنبیه انضباطی از تیم کنار گذاشته شده. مهدی کیانی یکی از بازیکنان کلیدی تراکتور سازی. علی علیزاده هم مصدومه و اسمش روی نیمکت تراکتور سازی هم نیست. توپو دور میکنند. بله، من با اراده از هموطنلر حنیف عمرانزاده گفته شده که پژمان منتظری هم به شهرآورد هفته آینده خواهد رسید و شاید جای سید میثم حسینی رو بگیره، جوونی که خوب کار کرده و اعتماد خط اعتماد نیمکت رو و کادر فنی رو به خودش جلب کرده. این بازی میتونه سخت‌ترین محک حتی تراکتورن هوادارا رو اونا تراکتورن موتورو یعنی لقبی vermişler و حقیقتاً ده بیلی çok تاثیر. یه حرکت از سمت چپ فرصت از پای تراکتور سازی میفرسته توپ رو برخورده به مدافعین. بله، باز هم در برگشت موقعیت یعنی تراکتور بوده elden verir تاثیر olsun. یعنی یه لحظه فرهاد مجیدی و بالا کیان hakkında من demek isterdim ki her hansı bir ister baş meşgit olsun ister oyunculardan olsun serperest olsun yani onunla
ləfsi, yəni bir məsələlərə görə, yəni danışıqlara görə, hətta belə söhüş olmuş olsa, yəni ona görə təmin etməzdir. Yəni, və burada həqiqətən də, siz əgər diqqət eləsəz, yəni meydanın müdafiə və forvard arasındakı o Habbəkin, yəni Mehdi Kiyaninin yeri görmək, boş görmək. Şimdi Fərzad Aşıqovun nə dərəcədə doldura biləcək, o birazdan yəni, bəlli olacaq. Hələlik timin yəni, oyun gedişatı hər iki tərəf ehtiyatla yəni, oynayır. Hər hansı bir üstünlük, yəni istiqbal və yaxud traktordan söhbət etmək olmaz. Çünki bu bir-birəliyindən tamamilə ehtiyatla, eğer böyle devam edilse akla kadar, yani yakışık bir kalın biz şahit olabilmedi. Yani oyunu şahit olabilmedi. Meğer ki, yani oyunu başlayar açık oynayamalı. Tekrar edilen traktorun yani taraftarlarının bir çokları yaralanıp stadyuma giriş zamanı nizami kızan güzelleri tarafından hatta 90 yani gazetinin yazdığına göre bir çox tərəfdarlar üzləri, başları ağ bandlarla sarıqlı, yəni stadyuma daxil olublar. Nəhayət ki, davadalaşdan sonra, davadalaş deyəndə yəni nizam intizam qüvvələrinin hegemonluğu, yəni onlara qarşı, tərəfdarlara qarşı zorakılığı. Bəhlar elan etdi ki, təxminən 15 min tərəfdarları yəni aparıcı meydanda var, amma mətbuatın yazdığına görə hələ saat 10:30-da təxminən 20-dən çox traktor tərəfdarları eləyə bilir ki, stadyuma daxil olsun. Müxtəlif formada, bəziləri hətta istiqlal paltarını, yəni göy paltarı geyib girib, sonra içəri girəndən sonra paltarlarını, yəni göy rəngi dəyişiblər. Yəni, bu vasitədən də istifadə ediblər. Çünki biz görürük ki, stadyumun bəzi nöqtələrində hətta boş yerlərdə görünür. Deməli, bunlar eləyə bilərdilər ki, bütün ora gedən, deyilənə görə 50 minə yaxın yəni traktor tərəfdarları Təbrizdən gedən və Tehrandan və digər homələrdən gedənlərlə birlikdə 50 minə yaxın traktor tərəfdarları hal-hazırda stadionun daxilində və kənarında eləcə də bəziləri nizam-intizam qüvvələri tərəfindən döyüldükdən sonra oranı tərk etmək məcburiyyətində qalıblar. توپ استقلالیا سپرده میشه استقلال با سپاهان 1-1 کرد تاکتور سازی 2-3 به سبا باخت اما استقلال در هفته دوم به بعد داماش و مثل کرمان و فجر و فولاد رو برد تاکتور سازی هم به ترتیب زوباهن شاهینی بوشهر داماش و شهرداری تبریز رو در شهرآورد تبریز شکست داد گلباران کرد در واقع با 5 گل این تیم شریفات در خط دفاعی صادقی و مرتضی اسدی ترکیب با تجربه ای رو برای قلب دفاعی تراکتور سازی تشکیل دادند یک بار دیگه یه برخورد خطایی نیست بازی دنبال شده حالا توپو به بیرون میزنن که به وضعیت جاسم کرار رسیدگی بشه در هر دو بازی فصل گذشته تیم تراکتور سازی با پیراهن این تیم دو گل به استقلال زد و حالا بازیکن تیم استقلال هست جاسم کرار در 25 باری که دو تیم استقلال و تراکتور سازی در تاریخ مسابقات فوتبال بازی کردن از سال 1354 به این طرف استقلال 13 بار برده تراکتور سازی 3 بار بقیه مساوی شده حضور اشبیتی مارفی روی نیمکت ذخیره های تیم تراکتور سازی یکی از چهره های شاخصی که جلب توجه میکنه روی نیمکت بازیکنی که قرار شاید بهترین گلزن تیم تراکتور سازی باشه این فصل بیش از یک گل نزده شاید هم هنوز این تمهیدات براش فراهم نشده امیرآبادی در سمت چپ او رو ترجیح داده به جواد شیرزاد آقای پرویز مظلومی و مهدی امیرآبادی در ترکیب اصلی داره بازی میکنه کیانوش رحمتی برای مجتبی جباری خسرو حیدری حمودی خود حمودی در عرض علی حمودی یک و دو با مجیدی و به هر ترتیبی هست توپ رو آلنمه برگشت داد فلاویو جدال خارجی های دو تیم به نفع
تکتر سازی اعلام میشه بلافاصله شروع مجدد کار از اصل غافلگیری میخواستن استفاده بکنن کیانوش رحمتی که گفته شده بود دیگه به زور آمپول هم شده باید بازی بکنه در این مسابقه نمای نزدیکتر امیر قلعه‌ای و نمای دورتر پرویز مظلومی دو مربی که هشتمین رقابت و رویارویشون هست در قالب رهبری تیم‌های مختلف در لیگ مقابل هم فلاویو از سمت راست راه میندازه و کورنری آیا کورنری هم در کار نیست ضربه دروازه اعلام شده در حالی که فردین آبدینی که اون هم یکی دیگر از بازیکنان قبل استقلال معترض بود به این صحنه تراکتور آزارکشلری آزادلیق استادیومون جریه سید میثم حسینی رو دیدید در جدال حبس اولد دیلنلره گوره 100'دن چوختور یعنی بونلارین سایی دو بازیکنان میشه گفت جماعت یعنی İndi oyunun gedişatında olmasa da ondan sonra çalışacağız ki oradaki hapse olanların azı yani siyahlarını dəqiqləşdirək ki neçə nəfərdilər və kimlərdən ibarətdir. Bunun için yəqin ki Tehranda olan soydaşlarımız, eləcə də stadionda olan həmvətənlərimiz oyundan sonra yəqin həmkarsılıq edib və bu haqda bizə mail vasitəsilə və yaxud telefon vasitəsilə bilgi verəcəklər. دو تا بازی یعنی در واقع جزء شش تا ملی پوش استقلال بود بازی اندونزی رو به نظرم کامل بازی کرد بازی قطر 10-15 دقیقه آخر به میدان رفت رحمتی عمران زاده برای میثم حسینی مجیدی خطرناک این حرکت مجیدی اعلام میکنه که توپ در اختیار استقلال خواهد بود عمودی توپو میگیره جباری به سمت دروازه تراکتور سازی و اعلام خطا یه خطا گرفت استقلال درسته که در لیگ برتر در 6 باری که بازی کردن یک بار فقط تراکتور سازی پیروز شده اما اون یک بار آخرین رویارویی دو تیم در فروردین ماه 90 در بازی برگشت پس گذشته بود که 2-1 تونست تراکتور سازی در تهران برای اولین بار بعد از 15 سال استقلال رو شکست بده 19 دقیقه مسابقه است و ثابتی در آزمونی دیگر به روی دروازه فرصه توی دروازه توی دروازه چه کار کرد فرهاد مجیدی چه ضربه سری زد و 70-80 هزار تماشاگر استقلالی حاضر در ورزشگاه رو به وجد آورد سانتر تند و تیز جباری و ششمین گل کاپیتان تیم استقلال به نظر میرسه که برخلاف ضرب المثل معروف در استقلال فقط یک پاشنه داره و همچنان روی یک پاشنه میچرخه اون پاشنه هم فرهاد مجیدیه این ارسال به روی دروازه و چه ضربه سری از فرهاد مجیدی جای هیچ گونه عکس العملی رو باقی نگذاشت حالا روی اسکوربورد روی حرکت آهسته هم تماشاگرا به وجد میان حالا این سمت بلا فاصله بازیکنان تراکتور سازی بازی رو شروع کردند شما تصاویر مربوط به گل دیدنی فرهاد مجیدی روی سانتر ارسالی مشتبه جباری رو میبینید در حالی که صاحب یک کورنر صاحب یک پرتاب بلند نزدیکی نقطه کورنر هست تراکتور سازی میفرسته به روی دروازه مشت رحمتی در اون شلوغی لاران تراکتور سازی چیزی نمونده بود که به شدت تهدید بکنن دروازه حریف رو فرهاد مجیدی
گل دقیقه 20 فرهاد مجیدی، استقلال 1 تراکتور سازی 0. این نتیجه میتونه استقلال رو در صدر جدول تثبیت بکنه، هرچند که هنوز زمان زیادی تا پایان بازی فرصت هست. دریبل های متعدد مشروع جواری به وجه آورد استقلالی ها رو. این سمت حمودی، جاسم کرار، شریفات، برگشت ضربه رو هم زد اما توپش در چارچوب قرار نگرفت. بازیکن سابق تیم استقلال اهواز تو میگه به این ترتیب به بیرون فرستاده شد. به هر حال یادمونم باشه که تراکتور سازی تیمی نیست که به این آسونی ها بخواد پاپس بکشه. مطمئنن تلاش خواهد کرد مرتضی اسدی، کاپیتان با تجربه تیم تراکتور سازی، برای ثابتی. او توپو دور میکنه، فقط دور میکنه. دروازه‌بانی که روی ضربه سر فرهاد مجیدی نتونست به خاطر سرعت کار هیچ گونه واکنشی نشون بده. جمعه آینده هم ورزشگاه آزادی یه همین حال و هوا و شور و حالی رو به خودش خواهد دید و در واقع اونجا هم استقلال و پرسپولیس باید به مسافه هم برند. یه حرکت باش محوطه جریمه هر جور هست جمع میکنند. در واقع هم استقلال هم پرسپولیس قبل از بازی سنتیشون یه دیدار حساس رو برگزار کردن و دارن میکنن. پرسپولیس که با ذوب‌آهن دیشب یه بازی سخت داشت، 2-2 کرد، بازی خوبی رو انجام داد. استقلال هم امروز مقابل تراکتور سازی تیم مدعی این فصل قرار گرفته. یه لحظه دیدیم برخوردی که انجام شد و مشکلی که برای کیانوش رحمتی پیش اومده. بله، البته من بوند علاوه ایدم که اگر یعنی نتیجه بیلا قالسا و یا خود هرانسی بر نتیجه ایلی تراکتور آزادلیق میدانیده مغلوب اولسا استقلالا گلن اولیدونی بر قدر فرقی olacaq. Kanal qrasaca ona görə şu Mehdikiyanı məsələsi gündəmə gələcək. Mehdikiyanı mən təşkilat edirəm. Həqiqətən Muhammed Nusrəti və Casim Kərrar golayı traktor sazı rəzədən və Seyidsali gol istiqlal. Əziyyət çəkən, çox qaçan, müqavimət göstərən və tək başına, yəni demək olar ki, bir neçə adamın yerinə oyuncuların yerinə meydanda qaçıb və fəaliyyət göstərən, fədakarlıq edən bir oyunçu idi ki, sadəcə bir gururun yani mağlubu oldu. Yani gelen oyunla sadece ona cevap kaytardığı için çok gülümcüdür. Öyle bir xəstəlik yalnız elə İran futboluna yani məxsus ola bilər. Hansısa bir yaxşı oyuncunu, teknikli oyuncunu kimlerdir neredeyse Səlim Rəbbinin sözüne bakmayıp veya ona bir cevap kaytarıp oyundan məhrum edəsən. Demək istərdim ki bu bir qədər gələn oyun üçün əgər nəticə yəni belə davam eləsə İstiqlaliya dərən sərbəstə Həmid Əstili mizaran və çün təsvir o ru skorbord pəxş şud Əli Dayı ro təşviq mikunan. Əli Dayı am in ruza təbdil bə abzari şude baraye kubidan be sər inon. Təbii ki, stadionda yəni milli şuarlar verilir, səslənir, amma diqqət eləsəz, şuarlar zamanı tamamilə səsi azaldırlar. İcazə vermirlər ki, orada şuarlar efirə getsin. Biz yəqin ki, orada yəni Nastivinin könüllü könüllərindən ibarət mobil və yaxud hər hansı bir vasitə ilə, yəni video çəkib bizə göndərəcəklər və biz bunları sizə növbəti verilişə təqdim edəcək. Xətto nişun mikəşən bəraya rəqibəşun.
و فرزاد مجیدی هم که در جمع تماشاگران ظاهرا مطمئن شد بالاخره که تصویرش نشون داده شد، چون زیر چشمی یه نقل هوای اسکوربورد هم داشت. این هم صادق ورمزیار، استقلالی ها و پرسپولیسی های قدیمی رو میبینید یکی پس از دیگری در ورزشگاه این بازی رو از نزدیک دارن میبینند. خسرو حیدری، حالا امیدواریم یه گل باعث از تک و تا افتادن بازی نشه و بازی جذابیتش رو حفظ کنه. محمد حسن ابراهیمی بهترین گلزن این فصل تراکتور سازی رو دیدید که توپ رو به بیرون زد. آل نعمه که در سمت چپ جای مصطفی اکرامی رو گرفته و تجربه بالای او. رو ترجیح داده به اکرامی آقای قلعه‌نویی. بله، gördüğünüz gibi yine de ilgisi şuvarlara başladılar. Ve aparıcı da ki sükut edir. Yani bunun müqabilində ki همان استرس یک بار دیگه ببینید اینجا شریفات برای مرتضی اسدی مرتکب خطا شد، خطا طرفدارانش اعلام میشه بازی دنبال میشه یعنی ده یایماغا başlayırlar. Bu təbii ki birinci dəfə deyil. Yəni Azadlıq meydanında dəfələrlə Türkləri oyunçuların Əhsan Hacsəfi bəraye traktor sazı məxəd bezəni. Suallar verilir, təhqir edici, yəni müsabiqə fərhamı qutaha fərhamış nəkəniz. Bir qord istiqlal do müsabiqə bord traktor sazı. Beruye darvaza. Müşt rəhməti. Topu belə fasilə bərniğərdunand və baz ham zərbə Sərhənif Umranzadə. و این بار دیگه به نظر قائله خاتمه یافته. 10 تا برنده داره مسابقه امشب. اونایی که گزینه درست رو تا دقیقه 80 پیش بینی بکنن از بینشون 10 نفر در عدد مهمه اپارجی، یعنی حال حاضرده گزارش بیرن آزادلیق استادیومundan eləyəmlər yəni bu məsələni. Necə ki Əli dayı haqqında şuar verirlər və onu deyir. Deyir ki biz bilmirik ki nəyə görə Əli dayı deyib və bunu bir əbzar, bir vəsilə olaraq onun bunun başına vururlar. Yəni bunu deyə bilər amma Təbriz haqqında və Türkləri söyüşü açıq şəkildə indi mən ayıbdır, yəni tanıram onu təkrar etməyə. Yəqin ki siz özünüz eşitdiniz. Nədən yəni bu məsələyə işarə etmir bu adam? Niyə məsələn bunu məhkum etmir? Şuara görə yəni millətdən istəmirlər, çünki bunlar Fars mədəniyyətinin bunlar nümayəndələridir, təmsil edirlər. Modem Vimax İran Sel bezafiyə 6 mah iştirak rayqan. Mujtaba Cəbbari topa mifrəstə. Bu arada mən həmvətənlərimizin diqqətinə çatdırmaq istəyirəm ki, sabahları Azərbaycanın yəni bir çox şəhərlərində mütləqən Urmiya, Təbriz, Əzingoli Mərənd, امروز زد یه خورده یه جوری دیگه خوشحال شد، بیشتر از شاید گلای 5 تا گل قبلیش و بیر نچ دیگر شهرلرده میتینگ اعلان جباری اونجورنون. شاید بعدشون نیاد که گرماسیلا باغلی اگر چون آذربایجاندان یعنی حال حاضرده bizi seyreden varsa oradaki gənclərin və digər imkanı olan şəxslərin diqqətini çatdırmaq istərdik ki, mütləq yəni sabahları saat 6-da nəzərdə tutmuş mitinglərdə faal iştirak edin, çünki bu məhz Urum Gölü'nün vurmasının qarşısını almaq üçündür və eyni zamanda bu bir faşisti, yəni bir siyasətə son qoymaq üçün təbii ki. Bəli, bu arada mən hər halda indi fikirlərinə, bu sözlərinə, Rəbbinin oyuncunun qulağına təbii ki çatmır, amma ola bilsin ki, ən azından növbəti oyunlarda diqqətə almaq olar. Çünki gördüyünüz kimi istiqlalın müdafiə sistemi sağ və sol cinahlardan sanqlardır. Yəni sanqlar ki,
onların üzerine olunur. Bu daha təhlükəlidir və traktor eləyə bilər ki, bu vasitə ilə nəticə ala bilər. Yer oyununda istiqlal müdafiələr bir qədər hakimdir. Amma əgər sağdan və sol vasitəsilə istiqlalın qapısının üzərinə şut və yaxud hər hansı bir santlar olunsa, traktorun çox şansı var ki, nəticəni dəyişə bilər, hətta nəticənin xeyrinə belə bitirə bilər. Həmən bu nöqtələrdən, məsələn, imkan düşən kimi bunları sant eləyə dərvazənin üzərinə və yaxud sağ cinahdan. Cəbbari, yəbar digə Alineme, Əkbərpur, bərgəşt, به هر ترتیب توپ رو دور میکنه. امیرآبادی اونجا هوشیاری به خرج داد. علی حمودی در هفت رویارویی قبل آقای پرویز مظلومی دو بار به قلعه‌نویی باخته، اما هیچگاه مربی استقلال نبوده موقعی که باخته. هر دوبارش مربی مثل کرمان بود که به تیمای آقای قلعه‌نویی باخته. پرویز مظلومی موقعی که امیر قلعه‌نویی یه بار مربی استقلال بوده، یه بار مربی سپاهان. بله، gördüğünüz gibi şuarlar, irqçı şuarlar devam edir. Azərbaycan əleyhinə, türklərin əleyhinə və bu arada Təbrizin Səhən stüdyosu futbolu kəsmək məcburiyyətində oldu. Yəni bu söyüşlər həssasiyyət daşıya bilər deyə ona görə məcbur oldular ki, bu yəni verilişi hal-hazırda dayandırıblar. Yəni məsələ bu irqçı şuarlara görə. Çünki açıq aydın şəkildə bunlar milləti təhqir edir. Yəni yəqin ki bu Dünya Azərbaycandan olan bizim soydaşlarımız bu şuarları eşidirlər. Yəni Azərbaycana qarşı yəni bu artıq bilmirəm bu ağ eləməkdir. Yəni bu necə dövlətdir, necə televiziyondur. Yəni bunlar bu dövlət nə üçün icazə verir? Yəni bunlar yayılır. Amir Hüseyin Sadiqi mi bəri səmtə rast bəriyə Seyid Muhsin Hüseyin. Bütün bunların hamısının cavabı yəqin ki sabahları saat 6-da Güney Azərbaycanın şəhərlərində Seyid Muhsin Hüseyin yalı bəriyə Sadiqi və ondan 2 gün sonra Ərdəbil yenə də sabahları ilə Sulduzda, Maçıda, Tikan Təpədə و دیگر روی دروازه یه ضربه سر و توپی که در اختیار سید مهدی رحمتی قرار میگیره و بو تهرانن و بوگونکو حاکمیتین بلا بیر سکوها هم یه جایی تو محل مرز بین تماشاگران دو تیم یه خود تنشایی بعضا به وجود میاد. Hər hal bazı dombal mişe. Bəli. Hər halda aldığımız bilgilərə əsasən oyundan hələ qabaq, oyunun başlanmasından biraz öncə İstiqlal və Traktor tərəfdarları arasında irqçı, yəni siyasətə görə davadalaşlar düşüb. Çoxları, yəni yaralılar var hər iki tərəfdən. Amma Traktorun tərəfdarlarının əsas yaralananları nizam-intizam qüvvələrinin bazı dombal çıxdı və kimi Traktor sadi sahibi topas. Onlar içəri girişin qarşısını almaq üçün traktor tərəftarlarının müqaviməti ilə üzləşəndə traktor tərəftarlarını əlməşi və batımlarla döv və baş üz nahiyələrindən yaralayalar. Medianın yəni yazdığı bilgilərə əsasən stadionun ətrafında çoxlu başı və üzü pansumanlı traktor tərəftarları, qırmızı geyimlə traktor tərəftarlarını görmək hala da yəni mümkün, çünki pərtab burada reportajlar verilir hər bir 30 saniyədən bir dəqiqədən bir, yəni orada nələr baş verir yazırlar. Təbii ki çoxlu yəni stadion daxilində olaylar baş verir, hələlik bizim bundan xəbərimiz yoxdur. Sadəcə eşitdiyimiz Azərbaycan əleyhinə, Türk əleyhinə
sözde yani medeniyet merkezi olan Tehran sakinlerinin irgisi şuvarlarıdır. Ki Allah şehriyara rahmet eylesin ki çok güzel vaxtında bunların cevabını verir ki bu ehli payitahti, bayad ehli, mərifət başı, Ala Tehraniya, İnsaf Mikon, Xertuliyana. Yani sen payitaht ehlisən, gerek sen mərifətli olasan, sen abrur olasan, hayalı olasan. Ey Tehranlı, insaf eləcindən gör, eşşək sənsən ya mənəm. Bu rəhmətli Şəhriyarın yazdığı şeirin bir misrəsidir ki, mən sizə təqdim elədim ki, hal-hazırda yəni bu davam etməkdədir. Yəni, Tehran ki, özünü daha çox, yəni söhbət orada Tehranın farslarından gedir. Tehran farsları ki, özlərini daha çox mədəniyyətli, yəni kültürəl bir cəmiyyət sayırlar, hesab edirlər və biz istər Piruzi ilə traktorun oyunda, istər də bugünkü istiqlalla traktorun oyunda biz gördük ki, bunlar necə, hansı səviyyədə Azərbaycan əleyhinə belə irqçı, yəni şüarlar səsləndirirlər. Yəni, əsl nicad pərəsti biz mərkəzə çevirir və bunun üçün bunun arxasında dövlət siyasəti dayanır. Çünki dövlət siyasəti dayanmasa, bunlar heç vaxt, heç zaman icazə verməzlər televizyondan, yəni bunlar səsləndirir. برای خب اینم تکواندوکار معروف و محبوب یوسف کرمیه که به هر حال او هم اومده بازی رو از نزدیک تماشا بکنه از نیمکت تیم تراکتور سازی بازیکنایی مثل عباس محمدی و مصطفی اکرامی و توسی برزیلی و اشبیتی معارفی مسعود ابراهیم زاده داوود دانشدوست و محسن فروزان هستند اون طرف هم رو نیمکت Yani gördüğünüz bunların hamısı traktor tərəfdarlarıdır ki, ən azı yani bir 30 mindən çox aralı tərəfdar və 15 min barıcı bəyan edir ki, 15 min yani tərəfdar daxil olubdur. Dər hali ki, Vəlid Əli, Milli Püşə Kuveytiyyən tim, ki, dərbazi əxir Milli Xoşun, yə davarəm az, yə əxtar həm dərbazi bə Kore Cunubi, az həmin ağay Muhsin Turki gərəft, ki, qazi on meydan bud, Kuveytiyyək yək şöd bə Kore Cunubi, او هم خبری ازش نیست روی نیمکت تیم استقلال حالا به وضعیت حاج صفی بیرون از زمین رسیدگی میشه و بله gördüğünüz ki stadion boş yerləri ola ola hala neden traktör taraftarları stadionun dışında qalıb özdəyər Kamışı rəhmətli başları pansumanlı bizim üçün təbii ki təəccüblü deyil. Çünki bəllidir. Siyasəti və eləcə də İran dövlətinin Azərbaycan siyasəti. Təkrar edirəm. Stadionda verilən irqçi şüarlar Bəhs oldu ki, təbrik stüdyosu, yəni səhənd stüdyosu futbolu dayandırsın. Yəni futbolun yerinə tamamilə başqa bir proqram hal-hazırda efirə verir. Bu əlbəttə ona görə deyir ki, Təbrizin nəticə 1-1 müsavi beynə in dotim rəqəm xord. Bəli, yəni İn tərəf. Hala Muhammed Həsən İbrahimi etiqad daş ki, xəta futbolun şərhçiləri hal-hazırda söhbət edirlər, yəni tamamilə stadiondan reportajı dayandırıblar, kəsiblər və təbii ki, yəni Təbriz stüdyosu ona görə yox ki, Azərbaycan xalqına, millətinə, hürmət üçün, ehtiram üçün yox. Bunlar ona görə bunu edib ki, yəni millət birdən təhrik olar bu şüarlarla və sabahları daha da çox izdihamla küçələrə tökülərlər. Yəni bunların məqsədi mənfidir millətə qarşı, amma Hər halda zamanı çatıb, vaxtı çatıb və sabahlarda çox önəmli bir fürsətdir ki, soydaşlarımız adı çəkilən şəhərlərdə saat 6-da özəlliklə, yəni Urmiya və Təbrizdə ki, onunla bərabər təkrar edirəm, Maçı, Sulduz, Mərənd, Qoşaçay və digər tikan təpə yerlər elan edirlər ki, mitinglər başlayacaq saat 6-da və Bütün bunların hamısına son qoymaq üçün milyonlarla insanlar əslində küçələrə tökülməlidir və bir dəfəlik bu irqçı siyasətin kökünü kəsmək üçün.
و در برگشت دوباره تراکتور به لیگ برتر به این تیم اومد. پاشه تو فرزاد آشوبیه، توپ رو میفرستن به روی دروازه، فرصت به تراکتور سازی و توی دروازه. تبریک لریف و تراکتور سازی نهایتی گل مساوی، یعنی حساب کار و شوخ جزل، یعنی بیر گل ایدی کی سید محسن حسینی استادیوندکی بونلار تراکتور طرفدارلاردی، یعنی حالا اگر اجازه بدهید یقین ki yani استقلالی که صدای یعنی bundan artık stadyuma 20000 azarkeşler traktörü verecekti ve ona göre deyirler ki traktör hiç zaman azadlı meydanda traktör sazı yek hesap etmir. Belki bazı ki mutmainen bu netice cazaptır don var. Tehran'dan diğer etraflardan stadyuma giden bizim soydaşlarımız. Yani bunun harası 15 bin nəfərdir. Stadyum eğer azadlı bir traktör sazı yer bizden bir noktada ve benim çe tefaqı oftad. İnca ye lahse. Hakikaten de güzel bir. Perzad Aşubi az inca donbar bakonim behtere. Meysam Esreyni rutup asar gozaş zire paye. Hemen yani bayaqları verişin gedişatında da mən söhbət elədim. İstiqlal müdafiə sistemi gelo keşide traktor sazi daha çox rahat yani qollar qəbul edir. Yəni Pomranzadə nə Mehdi Rəhməti حریفش نشدند. حالا مشخص میشه جدال دو تیمی که بیشترین تعداد گل زده رو دارن در لیگ. یعنی اونون اولینن سالشون دو چی ارتدان یعنی میانه میداندن استقلال هم 11 همین گلش رو زد. میتونه جذابتر و تماشایی تر هم حتی دنبال بشه. اگه این نتیجه باقی بمونه اولین تساوی فصل تراکتور سازیه. تو جدول استقلال و ملوان باخت ندارن، تراکتور سازی مساوی. علی حمودی هر دو گل روی دو ضربه ایستگاهی و شروع مجدد به دست اومد. جاسم کرار، بله، حیدری وضعیت یه قدر یعنی جباری و همراه توپ به بیرون میره. مجتبی جباری اساساً تبریز استودیوسو başladı yani oyunu nümayiş ettirmeye halihazırda. O stüdyodan da yani Traktör ve İstiklal oyunu birbaşa yayılmaktadır. Hanife Omranzade rı mibinid. Berhal در دفع توپ او و به خصوص سید میثم حسینی یه لحظه این اشتباه رو مرتکب شدند. فعلا گزینه دو گزینه صحیح هست، اما هنوز یه نیمه دیگه از بازی باقی مونده حداقل و شماره 10000 در اختیار شما که فکر میکنید که کدوم یکی از این گزینه ها آخر کار درست از آب در بیاد. یعنی که اون ikinci hissesinde نتیجه bir bir hesabıyla ay Turki bitse o ikinci hissesinde میتونه با دورخیز آرفینین پرتاب بلندی رو انجام بده، شبیه یک سان همین کارم میخواد بکنه. اونا جورا چی ترافور سرمربیسی ده هر زمان اعلان ادیب چی تدافع خودش بلند کند و تیز درون شلوغی سید مهدی رحمتیه که توپو در اختیار میگیره. حالا فرهاد مجیدی ترافورا داها چوخ سمرالی یعنی اولاجه خطا اعلام شد اما یه مقدار با تأخیر، در حالی که استقلال شاید از اون ضد حملهش بیشتر میتونست بهره ببره تا این خطا. بله تراکتور طرفدارانی مجیدی شعارلارن سیز اشوبی رو سادجه یعنی گفته بود که برای قهرمان شدن لزومی نداره حتما برنده این دیدار باشی، به هر حال قهرمان هم ممکنه مساوی بکنه یا شکست بخوره. حالا باید دید که انتهای کار چه پیش خواهد آمد. خسرو حیدری من بو arada seyircilerin dikkatini çatdırmak istəyirəm ki Erdəbil Milli Fəal Hüseyin Abbas və Nisan İtlaf Məmurları tərəfindən elamə xəta olunub və naməli istiqamətə aparılıb. Abbas bəy lisani müqavimət göstərsə də nəhayət ki yəni onu eləyə bilirlər ki istədikləri formada iş yerindən götürüb aparsınlar. Bəlli deyil nədən, hansı səbəblərə görə. Yaxınlarda bunun səbəbləri yəqin ki bəlli olacaq. Əlbəttə bizim üçün aydın da aşikardır, çünki Doşənbə gününə səhv etmirəmsə Ərdəbildə də miting qoyulub, bu mitinglərlə bağlıdır. Amma Abbas Nisani hər halda əgər mitingi nəzərdə tutsalar bir adamdır. Bir adamın orada olmaması o qədər də önəmli deyil və minlərlə insanlar Ərdəbildə xiyabanlara, küçələrə tökülür və Urb gölünün qurmasına öz etirazlarını bir daha bu dövlətə elan edəcəklər.
Casem Kerrar. یه اشتباه. حالا ببینیم در این سه دقیقه‌ای که برای نیمه اول اعلام شده و در نور خودش وقت قابل توجهی است چه اتفاقاتی رو خواهد داد. خب کار شنبه جنوبی چالشازی میده 30 نفر که توپ رو به بیرون میزنه مراسمینده شهر ورایının مشتبه جباری بود که ظاهرن این کار کرد تا به وضعیت این بازیکن مصدوم پرتغالی رسیدگی بشه. اینجا بود که کسیدی و محکمه زالنده نظام انتظام قوهلری طرفیندن اونلارا کتک کرولوب چوهلو شکنجلر ویردی محکمه زالنده بود دنیانın هیچ بیر یرینده بلا بیر عدالت یوختی یعنی یردکی عدالت مرکزینده دیرناغ آراسی گتیریب اوردا Hələ ittihamı bəlli olmadan orada məmurlar təpiqinin altına sala və necə lazımdır yəni insanlar döyüşsün. Bu haqda da biz geniş və ətraflı sizə əzizlərə bilgi verəcək. Hələ tərəfdir stadiyam topu bər mi gərdunə bə istiqlal və rəhməti o Umranzadə həstən ki, bayad bazi ro az no ağaz konənd. Cəbbari, Məcidi, فلاویو لوپز حالا یه موقعیت هست برای تراکتور سازی که اونها هم خیلی کلاسیک و زهردار حمله میکنن وقتی که عملشون هست چهره فلاویو پیژاو رو میبینید از اکادمی همیلتون اسکاتلند به تراکتور سازی اومده همین چهره بازیکن 26 ساله و 1 متر 84 سانتی متری تیم تراکتور سازی فلاویو امانوئل لوپز پیجا ضربه کرنر رو تراکتور سازی میزنه به روی دروازه و توی دروازه توی دروازه استقلال نوباورانه بازنده میخواد به رخ کنه اونم یه گلی که احمد آل نیمه زد لوپز حقیم داشت bu eləyə bilər ki, trafikin dərdini cavabı gol zibayı Fərhad Məcidi ro dad, in goləm ziba bud və oyunun son saniyələrində Hüseyn Hüseyni həm ziba bu cür, yəni bununla aslında Əhməd Al Nəmə ləhzəyə gol zəd ki digə şəhət fərsət cobran bəy istiqlal dərin nimə nəbaşə sərspa nəmişnasən havadaran traktor sazi یه بار دیگه ببینیم پرزاد آشوبی پشت این توپ بود و این ضربه سر آل نمه مهار ناپذیر به نظر میرسه سون سانیه‌لر اولایدی اما هر حالده 45 دقیقه اویندن قالر و 45 دقیقه ایچینده بیر چوخ حادثه‌لر باش کم کم با این گلایی که رد و بدل هم میشه برابر دولا بلر تماشاگران هم در واقع اون حالت حرفه‌ای کار رو دارن پیدا میکنن از گلزنی تیمشون دارن شادی میکنن و این اصل کاره سن باشگاهزالار او داها چوخ یعنی مهم در تراکتور مدافع حالتنده اوین اسا طبیعی که تراکتور سازی با امیر قلینوی دو استقلال با پرویز مظلومی یک به رختکن میرن تا شروع نیمه دوم در 15 دقیقه آینده ما هم برمیگردیم به استادیو نمیدونم ما رو داریم یا نداریم یعنی بو سویداشلارمز ایگیدلر Azərbaycandan olan, yəni igidlərimiz Tehranda yaşayan türklər Təbrizdən və digər Azərbaycanın bölgəsindən azadlıq meydanına gedən bizim həmvətənlərimizdir. Yəni bunlar eyni zamanda futbol aşıqlərdir, həm də vətən aşıqlərdir. Bunlar Azərbaycanlılar, Azərbaycanı sevən, torpaqlarını sevən və irqçı siyasətə son qoymaq üçün bu qədər insanlar canından maya qoyur. Əzilir, dağılır, başından, yüz nahiyəsindən həbs olunub yüzlərlə, yəni həmvətənlərimiz hal-hazırda nizam-intizam qüvvələri tərəfindən məhbusdur ki, bunlar nə olacaq tali, bunları nə zaman buraxacaqlar bilmirik. Nədən? Yəni bu dəyənəklərlə nizam-intizam qüvvələri, polis, yəni məmurları, həmvətənlərimizi, soydaşlarımızı orada stadionun ətrafında döyüblər, o günə salıblar. Bunlara təbii ki, heç kim cavabdeh deyil. Yəni bunların qanı da axıb gedir. Yiyə duran yoxdur. Sadəcə bir yol var. Bu başlanmış mitinglər ki var. 2 həftə bundan öncəki Urmiyadan start götürdü. Yəni Urmi gölünün quruması ilə bağlı bu davam etməlidir. Əgər bunlar davam edərsə, Azərbaycan xalqı müxtəlif bölgələrdə, bütün şəhərlər
ayağa kalkarsa ve öz etirazlarını bu formada bildirəcəklərsa, Azərbaycan en azı yani haqqını alacak, öz haqqına malik olacak. Əks təqdirdə bundan da daha çok sert bir şekilde təhqir olunacaq. Her bir sahədə, yani necə ki stadyumda milletimizin qeyrətinə, namusuna yani toxunan şuarlar verirlər. Və bunlar bütün sahələrdə elə bu cür çirkin siyasətlərini yürüdəcəklər. Filmlərdə, sinemaya filmlərdə, bu dizi filmlərində, yani seriallarda, hər sahədə, yani qəzetlərdə, nə bilim, müxtəlif nə qədər imkanı var, görürsünüz, imkanları var. Azərbaycan xalqını təhqir etmək üçün bunlar əllərindən gələnləri əsirgəmirlər. Ona görə buna son qoymaq üçün yalnız ən gözəl yol elə məhz, əziz həmvətənlər, bunların qabağında müqavimət göstərmək və müqavimət də bu xiyabanlara, küçələrə tökülüb, mitinglərlə, təzahüratlarla bunların cavabını vermək. Misal üçün, sadə bir misal. 7 il idi bu televiziyondan mətbuat hər bir tərəfdə. Deyilirdi, Urmu gölünün quruması ilə haqqında, bu göl quruyur, buna yiyə durun. Hər bir tərəfə, hər tərəfli yəni buna şərait yaradırılır ki, yəni millət, ki, daha doğrusu dövlətin yəni qulağına bu çatsın. Dövlətin qulağına görürdüz. Çatırdı, əlbəttə biz demirik çatmırdı. Dövlət çox gözəl bilirdi. Televizyon vasitəsilə, digər yəni media mənsublarını yazdığı məqalələr və s. vasitəsilə. Amma qulaq ardına vururdu. Çünki ona görə qulaq ardına vururdu ki, bilirdi ki, televizyon və yaxud medianın o qədər bir gücü yoxdur ki, məsələn, gəlsin dövləti məcbur eləsin ki, bu işi görsün. Yəni, mən nə mənada deyirəm, gücü yoxdur ki, yəni, o hesab eləyirdi ki, bunlar üçün aptaldırlar, diktaturlar aptal olanlar. Yəni, bunlar hesab elərlər ki, elə bunlardır. Yəni, bunlarla da bacarmaq mümkündür. Onlar hesab etmir ki, bu 6-7 ildə nə qədər insanlar müariflənir. Yəni, insanlar şuur baxımından silahlanır bu problemləri. Məsələn, nə bilim, Fars şovinistləri müxtəlif sahələrdə Azərbaycan və yaxud qeyri, yəni Fars millətlərinə qarşı yürütdücü siyasətlər, o cümlədən elə bəluçların və ərəblərə qarşı. Yəni, bunlar o mənada mən demirəm. Yəni, bunu huş eləməzlər. Sadəcə mən ona görə deyirəm ki, onlar hesab edirlər ki, yəni bu televizyon və yaxud hər hansı bir məqalə yazan, məqalə sahibləri və yaxud qəzet sahibləri, bunlar nə qədər deyirlər, deyib yorulacaqlar. Hesab edirlər ki, yəni Los Angeles televizyonudur, Günas TV-ni. Elə bunlar alverilərini eləyəcəklər, gəlib burada bizi söyəcəklər, söyüş nəzatından qutarıb gedəcək. Amma baxdılar, gördülər ki, vəziyyət elə də deyil. O zaman ki, yəni millət küçələrə töküldü və iradəsini ortalığa qoydu, 2 həftə, 3 həftə bundan qabaq, yəni Urmiyadan ki, bu start götürdü, Şəhrivərin 5-ində və siz gördünüz, hər kəs bu məsələyə müdaxilə elədi. Əvvəl Molla Həsəni başladı, sonra Ustandarı başladı, ondan sonra Vəziri Niru, nə bilim, kənd təsərrüfatı naziri, daha sonra məclis, ondan sonra Mavin Əvvəl rəisi cümhur, sonra rəisi cümhur, sonra da yəqin ki, indi Xaməni də hər halda bu əbanın altında bir şeylər deyir, danışır, yəni bir sifarişlər var. Siz təsəvvür edin, bu millətin gücü idi. Bu sizin gücünüz idi ki, bahis oldu ki, bütün beynəlxalq mətbuat ayağa qalsın. Yəni bu sizin dərdinizi desin, danışsın. O baxımdan, o mənada deyirlər, el gücü, sel gücü. Yəni həqiqətən də bu millətin iradəsi idi ki, məcbur elədi ki, dövlət ən azından başlasın yalan vədə-vədlər verməyə. Necə ki, Əhməd Nicad az qala bir, hardasa bir 8 ilə yaxındır. Yəni, bu adam milləti yalan da, nə bilim, milyonlarla iş yeri açırıq, yüzlərlə projələr, bunlar tərhiləri var, gətirirlər filan. İndi gedin, tutalım, heç yeri demirəm. Elə Qərbi Ustandara müraciət edin ki, Əhməd Nicadın bir 3-4 dəfə bu ildə səfərinin nəticəsi nədir? Yəni bu tərhilər ki, projələr ki var, nəyi əməl elədi? Bir dənə xoyda sədd açıb. Ondan sonra, yəni yüzlərlə yəni proyektlər ki var, projələr ki var, onların hansını həyata keçirib, hansını əməl eləyib? Heç birisində. Təbii ki, elə bu 900 milyon, yəni 1 milyarda yaxın para ki, deyirlər ki, Urmu gölünə ayrılıb, bunların hamısı da hava şeylərdir. Nə o pul veriləcək, nə arazdan ora su gəlib çatar. Gördünüz, biz verilişinin birində biz elan elədik. Dedik ki, əgər
bu araz məsələsini ki, bunlar ortalığa atıb, bunlar bir tərəfin gətirib bağlayacaqlar Azərbaycana. Gedin tabına qoxuyun. Onlar yazıblar. Yazıblar ki, Azərbaycan tərəfi rəsmi olaraq Araz çayından Urmi gölünə çəkilən suya etirazını bildirib. Yəni, bunlar onu qeyri-məqbul sayır. Baxın, milləti yönətmək istəyirlər ki, görün, yəni Quzey Azərbaycan sizin, yəni müdafiə etdiyiniz Azərbaycan dövləti istəmir Arazdan su çəkilsin, gəlsin Urmi gölünə. Halbuki, Arazdan Urmi gölünə su gələ bilməz. Gəlsə də belə, yəni bu, elə bu yolda hopub, o çəkdikləri lüliyə, betona ya və hər nəyə hopub qalar orada. Yəni o su, görürsünüz, Arazın bəzi yerlərində, o kürlə qarışanda cürrü bir yerdə su var, bəzi yerlər var, yayda ümumiyyətlə quruyur. Yəni bu necə ola bilər ki, yəni Arazın bu qədər, nə qədər su var ki, yəni gətirə bu Urmi gölünü dolduracaq. Çünki bütün bunlar istiqamətləri dəyişirlər. Mütəxəssislərimiz də deyib, alimlər də gəlib danışır, millət vəkilləri də elə farslardan ibarət millət vəkilləri də yadınızda olsa dedi, özünüz eləyibsiniz o göl, özünüz qurudubsunuz. Gedin sədləri sındırın, göldə olsun. Gölün nicatının bir nümrəli, yəni onun yolu sədlər, 40-dan çox səddir ki, yəni vurulub və o sədlərin əgər aradan qaldırılmasa, o sındırılmasa, gölün nicatı mümkündür. Yəni, bunlar sadəcə oyun oynayırlar, vaxt öldürürlər. Biri deyir, buducu ayırmışıq, Arazdan su çəkək. Bir tərəfdən göl hesab edirlər ki, çox yəni uzun çəksə, 3 ilə quruyur. O biri tərəfdən də bunların, bu ağaların verdiyi yəni tərhə əsasən 8 ildən tez Arazın suyu gəlib ora çata bilməz. Yəni, bunlar göl quruyandan sonra ümumiyyətlə o su nə qədər gəlir ora tökülsün, tökülsün. 100 ildə gəlib o suyun ağzına tökülsün, orada göl əmələ gəlməz. Hələ bəzi mənbələr, qaynaqlar da bildirirlər ki, suyun təkcə elə oradan-buradan gələnlər də yox, yerin altından da müəyyən qədər yəni sular çıxır. Bunlar bilərəkdən, yəni Haşimi Rəfsəncaninin tərhidir ki, bilərəkdən bunlar o yerlərdən ki, su qaynayır, yəni su axını var yerin altından gəlir çıxır oranı, bunlar daşlarla, torpaqlarla, kəssəklərlə, o yol çəkmə bəhanəsi ilə töküb kör eləyiblər suyun altında. Bu, yəni bir tərhidə var, mən bilmirəm, bu nə qədər məntiqi ola bilər, bunu yəqin ki, mütəxəssislər bu vaxtda daha çox yaxşı yəni, deyə bilərlər. Hər halda, əziz və hörmətli soydaşlar, sabahları miting var bu haqda. Canlı verilişimiz yəni başlayanda Sayın Ovalı bəy ətraflı bir daha da sizə bilgi verəcək. Və biz bu günləri gördük ki, biz niyə bunları tələb etməliyik, niyə biz küçələrə çıxmalıyıq, haqlıyıq. Bu günlərdə gördünüz Azadlıq stadionunda, Tehranda İstiqlal tərəfdarları, yəni bunlar həm fərq eləməz, Piruzi, İstiqlal eynidirlər. Yəni bunlar farslardan ibarət, milliyyətcə farslardan ibarət və bunların arxasında bir mafiyoz qruplar dayanır ki, bunları təhrik edirlər və siz gördünüz ki, bunların millət Azərbaycan xalqına münasibətləri, o söhüşləri gördünüz, Təbriz haqqında, Təbrizin əleyhinə. Başqa, yəni daha bir qədər kəskin şüarlar var idi. İndi onu bəzən səsini azaldırdılar və amma bəzi yerlərdə də görürdünüz. Hətta aparıcı susurdu ki, ta rahat o şüvarlar, yəni səslənsin. Budur televizyonun siyasəti. İndi birazdan lompənlər çıxacaq, fars lompənləri. Gələcəklər bunu təhlil edəcəklər və başlayacaqlar Azərbaycanı, yəni traktor tərəfdarlarını qınamağa ki, bunlar elə elədilər, belə elədilər. Oyunun başlanmazından biraz öncə, burada 90 yəni qəzeti yazıb ki, traktor tərəfdarlarının, azərkeşlərinin oturduğu səkidən partlayıcı maddə meydana atılıb. Yəni, siz təsəvvür eləyin, təxribatın gücünə siz baxın. Yəni, bunlar bu işi gəliblər, görüblər, pastardır, bəsicidir, ittilatdır. Gəlir, oturur orada, bir dənə bir şey atır, o səkkudan. Yəni, onların oturduğu o səkidən, caygahdan atır və istəyir deyək ki, bəli, bunlar elədilər, belədilər, partlayıcı maddə gətiriblər və s. Yəni, tamamilə məsələni təxribata çəkmək üçün. Ona görə, hər halda bunlar özləri də ona bir qədər işarə edə bilər ki, bu traktorun tərəfdarları olmaya bilər, başqa bir təxribat qrupları da ola bilər və biz əminik ki, elə bu həm də budur. Yəni, düzdür ki, bu təxribat xarakterli bir əməldir. Hərəkətdir ki, biz bunun sonra detallarını öyrənib sizə təqdim edəcəyik ki, nələr baş verib. Yəni, bu əziz, hörmətli soydaşlar, bütün bunların hamısı əsas verir ki, Azərbaycan xalqı, Azərbaycan milləti ayağa qalsın. Başqa bizim yolumuz yox.
Eğer ayrı yol varsa dəfələrlə demişik. Yenə də iki yol var. Ya bunların qarşısında susmaq, bütün bu təhqirləri qəbul etmək və siz görürsünüz ki, dövlət səviyyəsində bu davam edir. Yəni dövlət televizyonu bunu göstərirsə, deməli dövlət səviyyəsindədir. Nədən səhəm studiyosu bunu kəsdi? Yəni o şuvarlar veriləndə bunlar məcbur oldular futbolu dayandırsınlar, kəssinlər. Bunlar da eləyə bilərdi. Ən azı eləyə bilərdi ki, səsini alsınlar, qoymasınlar millət eşitsin. Amma bunların siyasətləri budur. Bunların hədəfləri budur ki, milləti, türkləri ümumiyyətlə İranda yaşayan, fərq eləməz, Güney Azərbaycan, Azərbaycandan kənarda, Tehran, biz görürsünüz ki, Bəndər Abbas, nə bilim, Yazd filan, hər yerdə yəni, türklər yaşayırlar. Hədəf türkləri təhqirdir. Ya biz təhqirlərə dözməliyik, qəbul etməliyik, onların dedici insanlar olmalıyıq və yaxud bunların qarşısında biz müqavimət göstərib bunları yerində oturtmalıyıq. Çünki bu əsr, 21-ci əsr təsadüfi deyil ki, deyirlər, türk dünyasının əsridir. Və bu günləri Türkiyənin hər tərəfli inkişafı ilə bunun sübutudur. Azərbaycan iqtisadi baxımından çiçəklənir, inkişaf eləyir. Digər türk ölkələri, Türkmənistan, nə bilim, Qırğızistan, Qazaxıstan, Özbəkistan, bütün hamısında bir növ inkişaflar gedir. Yəni bu inkişaf gedə-gedə necə olur ki, yəni bir qrup irqi baxımından əfqanlılar gəlirlər və böyük bir mədəniyyətə malik olan türk dünyasını təhqir edirlər. Yəni bunlar say baxımından da bizdən azdılar, səviyyə baxımından da çox-çox aşağıdılar. Siz əgər İran mədəniyyətində, İran kültüründə türkün nəyi varsa oradan çıxarın. Elə bil ki, biz gətirin, hesab eləyək ki, bir dənə heybə, torba, o İranın mədəniyyətini tökək ora və oradan ayıraq. Türkə aid orada nə varsa, mən demirəm, yazıçı, nə bilim, xoşnivisindən tutmuş, qarşı qarısından tutmuş, fərşindən, filosofundan, şairindən, yazıçısından, danışməndindən, hər sahədə hesab eləyirsiniz, gətirin, tökün və türkləri üçün oradan götürək. Orada İranda heç nə qalmaz. O torba bombulun boş olar. İranın, yəni fars kültürünün heç bir şeyi yoxdur. Bir dənə firdosları var, o da bütün ya qadınları söyüb, ya türkləri təhqir edib, ya başqa qeyri-fars millətlərini təhqir edib və bununla bunlar güvənirlər. Bunlar gətiriblər vaxtında bir zaman, yəni bir diaspora olmadığından, boşluqdan istifadə edib, gətirib Amerikada, Avropada filan. Bu adamı böyüdüblər, nə bilim, yeni UNESCO-da buna bir qədər adını məşhurlaşdırıblar və s. Yəni bunlar, bunun o biri tərəfini, o zibillərini gətirib deməyiblər. Zənənra stay, səcənra stay. Yəni, qadına sitayiş eləməkdənsə, itə sitayiş eləmək ondan yaxşıdır. Yəni, bu şeirlərinin biridir. Ya, və yaxud Kəsi İraz Etorkan nə başət, xirət ki, türklə, türkdə deyir ki, ağıl olmaz. Yəni, bunlarda zəkə olmaz. Bunlar, yəni, və bunların yüzlərlə belə beyt şeirləri var. Ondan başqa bir şeylər bunların yoxdur. Varsa, buyurun, Moğləvini, məsələn, özlərinə çıxırlar. Halbuki, Moğləvi bir türk şairidir. Həzrəti Mevlana hal-hazırda yəni Konya'da onun qəbridir. Olub olsun məsələn o dövrə aid farsça yazıb. Yəni bu gün əgər millətimiz bu günləri ayağa qalxmasaydı, milli şuur yüksəlməsəydi, bu televizyon olmasaydı, elə yenə də bizim bir 10 ildən 20 ildən sonra bəlkə Şəhriyar növbəti bir Şəhriyar ortalığa çıxardı. Şəhriyar o yerdə ki alnı daşa dəydi, qayıtdı, getdi Heydər babanı yazdı, onu dalıca bütün şeirlərinin əksəriyyətini başladı öz ana dilində yazmağa. Siz bir dənə şair göstərin, müasir, yəni bir fars şairi göstərin ki, Şəhriyarın yazdığı qəzəllər, fars dilində qəzəllər səviyyəsində bir qəzəl yazsın. Mümkündür. Yəni bunların özündən, baxmayaraq ki, ana dili fars dili deyir, fars dili yəni onun ana dili deyil. Amma farsların özündən daha çox gözəl şeir və qəzəl. Amma bütün bunların hamısı o qədər o peşmandır. Qaçmışam Təbrizə ta yaxşı yaman bəllənsin. Şəhriyarın son şeiri idi də, öz ana dilində Tehrandan qaçıb Təbrizə ki, yaxşı yaman bəllənsin. Yəni deyir, mən orada bu qədər olaraq xidmət göstərdim, axır mən təhqir elədilər və təsadüfi deyil, Ələ Tehran ya insaf mikon xərtu yaman şeirində yazdı və nəhayət ki, gəldi ömrünün, yəni axırı da olsa Təbrizə pənah gətirdi. Yəni ona görə o baxımdan bizdə ayrı bir yol, əziz həmvətənlər, qalmayıb. Biz böyük bir kültür və mədəniyyətə malik bir insanıq.
Ben demirəm dünyanın birincisi, yox. Amma ən azı Fars kültür mədəniyyətindən qat-qat güclüyük. Hər tərəflə, hər baxımından. Dilçilik, dilimiz baxımından, şeir, nəsr, nə bilim, bayaq söylədim. Yəni, bir çox bizim üstünlüklərimiz təbii ki var. Yəni, Quzey Azərbaycanın özündə bugün akademik, yəni nə qədər bizim insanlarımız var. Siz bir dənə Üzeyir Hacıbəyev göstərin, İranda əgər varlardırsa, buyursunlar, ortalığa qoysunlar. Yoxlarıdır, mümkündür. Mən deyə bilərəm ki, dünyada Üzeyir Hacıbəyev yoxdur. Hələ onun Cahangir Cahangirov, Qara Qarayev, yəni nə qədər bu senfonik sahəsində inkişaf etmiş və dünya səviyyəsində əsərləri səslənən Azərbaycanın yəni böyük insanları var. Futbol nə zaman hazır olsa biz ekrana gətirək. Yəni bu fürsətdən mən istifadə edib bunları demək istəyirəm ki, biz bu kültürə, bu mədəniyyətə malik olaraq bir qrup, yəni dılğırların vasitəsilə belə təhqir oluna bilmərik. Buna son qoymaq üçün bu başlanğıcları davam etməliyik. Sabahları bütün həmvətənlərimiz, bütün gənclər, xanımlar, xüsusilə xanımlar küçələrə çıxsınlar və heç bir şeydən çəkinməsinlər ki, bunlar heç bir şey edə bilməzlər və bütün bunların hamısına son qoymaq üçün. Buyurun bərabər futbolu seyr edək ki, ümid edirik ki, kibir üstünlüyü davam etsin. Ümid edirik, yəni bu istiqlal deyilə bilə sıradan bir təbii ki, tim deyil, amma eləyə bilərlər. زوباهن بو بازی خواهند کرد که تقدیم حضور شما خواهد شد. خب اجازه بدین کورنر در همین دقایق آغازین نیمه دوم ببینیم. ارسال بلند، برگشت توپ، کیانوش رحمتی، موقعیت برای جباری، ببینیم چه خواهد کرد. با پای چپ ارسال داخل محوطه حریم، یه فرصت و باز هم مجیدی جایگیری خوبی داشت اما ضربه چندان مناسبی رو به توپ نزد. یعنی دولت تلویزیونون آپاراتوسی گزارشگری داشتن شاید برنامه خاصی برای مهار این بازیکن از سوی قلعه نوئی تدارک دیده شده بود. اگر موافق باشین دوستان دعوت میکنم با گزارش پیمان یوسفی همراه باشین. Bəli, hal-hazırda dəbəl. Bu studiyadan quzarış verilmiş. İndi isə stadyoma döndülər və stadyomdan quzarış təbii ki, davam edir. Əvvəl istiqlal gəl ufdad və bəd traktor sazi və گل واپسین لحظات آل نیمه باعث شد که تراکتور سازی پیروز به رخت گم بره. فلاویو لوپز ضربش از کنار دروازه رحمتی به بیرون رفت در حالی که خود رحمتی هم داشت مشایعتش میکرد. دو تیم بدون تغییر نسبت به نیمه اول دارن بازی میکنن. رحمتی و عمرانزاده و امیرآبادی، حمودی، جباری، جاسم کرار، میثم حسینی، فرهاد مجیدی، حیدری، رحمتی و شریفات این سمت هستند. قرمزپوشان میهمان، تراکتور سازی هم با مهدی ثابتی، آل نیمه، محسن حسینی، امیر حسین صادقی، اسدی آشوبی، لوپس فلاویو، احسان حاجی‌صفی، اکبرپور، محمد ابراهیمی و فردین آبدینی به مسافه حریف اومدن. توپ رو دور میکنه مرتضی اسدی، اما در این سمت حالا علی حمودی باید بازی رو برای استقلال آغاز بکنه. تعویض استقلال در آغاز نیمه دوم خیلی زود از راه میرسه. میلاد میداودی رو میخواد به بازی بیاره پرویز مظلومی. نمیدونم، شاید اسماعیل شریفات یکی از محتمل ترین گزینه های تعویض باشه، شاید هم اتفاق دیگه بیفته. میلاد میداودی که کم کم داره به مرز آمادگیش میرسه بعد از پشت سر گذاشتن دوران نقاهتش. شاید یکی از مزیت‌هایی که بشه روش حساب کرد نیمکت پرتر و دست بازتر آقای مظلومی رو نیمکت نسبت به امیر قلعه‌نویی. مرتضی اسدی میخواد که بله، اسماعیل شریفات شماره 37 باید از بازی خارج بشه و به جاش میلاد میداودی به بازی بیاد. شریفاتی که در نیمه اول به خصوص 10-15 دقیقه پایانی یکی دو موقعیت داشت. که نتونست استفاده بکنه. فرصت هست برای تیم استقلال. در روز اوج خودش نبود اسماعیل شریفات. حالا ببینیم که میلاد میداودی در کنار فرهاد مجیدی چه کار خواهد کرد. تا
تازه اینا هم جواب ندن، تازه یه آرش برهانی دیگه هم هست رو نیمکت که شاید او هم به کار بیاد برای گلزنی. بازی که به نظر میرسه در ادامه نمیتونه این نتیجه 2-1 نتیجه پایانیش باشه، بازم دو تیم میتونن گل بزنن. فرهاد مجیدی حرکت میکنه پشت محوطه جریمه، خطا رو میگیره کاپیتان استقلال. تکلی که او زد دو تا پاسخ پیدا کرد تا پایان نیمه اول. به این ترتیب حالا خطایی که فرزاد آشوبی انجام داد ببینیم آیا منجر به یه ضربه خطرناکی دیگه خواهد شد. میلاد میداودی اومده پشت توپ قرار بگیره در بدو بازی، بدو بازی خودش، نمیدونم شاید داره دش میکنه، اولین توپیه که شاید به پاش بخوره این ضربه شروع مجدد از میلاد میداودی. جاسم کرار هم فاصله گرفته با توپ، حالا میزنه خودش جاسم کرار. فرهاد مجیدی یه بار دیگه در اون شلوغی، موقعیت ها یکی پس از دیگری از بین میره. یه لحظه به عنوان مدافع تراکتور سازی عمل کرد بازیکن استقلال و بالاخره توپی که جاسم کرار به بیرون زد. موقعیت ها یکی پس از دیگری از دست رفت. ضربه اول و آخر رو جاسم کرار زد در این تبادل پیاپی توپا. خود جاسم کرار ضربه اول رو زد. مهدی ثابتی توپو برگردوند. در رفت و برگشت مشتبه جباری به نظر میرسه که حنیف عمرانزاده دوباره پیاپی مقابل توپ قرار گرفت، سعی میکرد که اونجا دروازه رو باز کنه. و فرهاد مجیدی، به نظر میسه که فرهاد مجیدی همچنان راه دروازه تراکتور سازی رو بیشتر از سایر استقلالی ها بلده. او با 7 گل زده گلزن ترین بازیکن استقلال به تراکتور سازی بود، 8 هم امروز زد فرهاد مجیدی. بعد از او علیرضا اکبرپوره که با 5 گل بهترین گلزن استقلال مقابل تراکتور سازیه. خب احسان خاک صفی باید زمین مسابقه رو ترک بکنه و رودریگو توسی بازیکن برزیلی ایتالیایی خودش رو امیر قلعه نوعی به بازی میفرسته به جای احسان خاک صفی. رودریگو توسی، رودریگو آنتونیو لومباردو توسی، 28 ساله که سابقه بازی در تیم ایراکلیس یونان، نوشاتل شاماخ و لوزان اسپورت سوئیس رو هم در کارنامش داره. یکی دیگر از خارجی های این فصل تراکتور سازی به حساب میاد. خطای امیرآبادی به روی ابراهیمی اعلام میشه. گلزن ترین بازیکنان تراکتور به استقلال هم کورش برمک، داوود رستمی و جاسم کرار یکی از اون تیم به استقلال اومده با 2 گل زده. خب پشت توپ محمد حسن، ببخشید فرزاد آشوبی، توپ رو میفرسته برای دروازه. آل نمه مشایعت میکنه توپو. خسرو حیدری فرهاد مجیدی، ببینیم 4 برد تراکتور سازی مقابل استقلال در تاریخ رقابت‌های خودش در 26 دیدار رویارو رقم می‌خوره یا نه. اولین بردشون به اولین رویارویشون برمیگشت سال 54، با تکل حسین نور محمدزاده استقلال شکست خورد مقابل تراکتور سازی در ورزشگاه باغ شمال تبریز. اون موقع هم جالبه که یه استقلالی به نام محمد بیاتی هدایت تیم تراکتور سازی رو بر عهده داشت و استقلال مدافع عنوان قهرمانی بود، تراکتور سازی تازه به لیگ 1 اومده بود. میشه گفت که خطای دیگر به روی فلاویو لوپس که کم کم تعداد خطاها به روی هافبک پرتغالی
تیم تراکتورسازی بیشتر هم میشه. و احسان حاج صفی، در واقع احسان حاج صفی این سمت، اسماعیل شریفات اون سمت، تعویض‌های زودهنگام بودن. آرش برهانی هم داره خودش رو گرم میکنه. اگر در گلزنی به تب میدا بودی و فرهاد مجیدی و دیگران جواد، من یه لحظه مکس کردم نشنیدم گوینده ورزشگاه چند نفر رو اعلام کرد برای آمار مسابقه امروز. بله تقریبا 86,000 نفر رو، آمار 86,000 نفر رو اعلام کردن. عرض کردم نیمه اول این بازی اگر تمهیدات خاصی نداشت میتونست کاملا پر باشه سکوها. به هر حال شرایط ویژه باعث شده که سکوهای خالی در ورزشگاه پدید بیاد، به همین خاطر پر نشده. ارسال توپ به روی دروازه، فرهاد مجیدی، توپی که به مهدی ثابتی میرسه. مرتضی اسدی برای ابراهیمی، او برای فلاویو لوپز. این طرف خطا به روی میثم حسینی، خطایی که سیاوش اکبرپور انجام داد. رحمتی، سید مهدی رحمتی هم از این باخت قاعدتا باید بیش از یک باخت معمولی ناراحت باشه. Bəli, yaşasın Azərbaycan şüarlarını. Yəqin ki, həm vətənlərimiz televizyon vasitəsilə eşidirlər. Yaşasın Azərbaycan. Onlar söyüş söyür. Və traktor azərkeşləri isə yaşasın Azərbaycan şüarlarını. Bazı dombal mişe. Və Seyyid Meysəm Hüseyni yə zərbə korner rö migirə. برمیگردونن توپو. بله دقت لسز آپارات دیر که اگر ایرای مسئله‌ها رو مسئله استادیوم تمامی داد دو لحظه داشته باشید در مسابقه پیام کوتاه ما شرکت بکنید که تراکتور طرفدارلاردر که اجازه ور میگیرن داخل استقلال دو استادیوم این چهار و بعضی نفر دیگر شده تکل سیاوش اکبر. البته بو استقلال تیمینین کلتی که میدنه میلاد میدان بودی که مجاب بکنه به جریمه شخصی سیاوش اکبرپور، این کار رو هم کرد. بله حال حاضر در زردم اصافا نداشت اونمان اونجا چوخ شونت خشم بیر حرکت الادی قبلار ساده زستیم لرچی قرمزی کارت من یعنی کارت مونچلارنی تاها اکیم مزبور الاسی قرمزی کارت آسن و 9 نفری اوینلا بلچه خب تماشاگران استقلال هم موزه میگیرن نسبت به سیاوش اکبرپور و هر بازیکن سابق اوین بودر استقلال بود. چالشونlar چی میان دو شماره 10 حکومتی میکنن تا بسینر سار ورقه دالی زاختا قرمزی کارت بلچه تماشاگران هم آروم بشن اصولدان استفاده etsinler. محسن ترکی هم یه تذکر جدی به میلاد میداودی میده. انصافاً بیش از آنچه که باید غلط خورد. حالا ترکی از اون تجربه کافی برخوردار بود که به یک کارت زرد بسنده بکنه برای سیاوش اکبرپور. میثم حسینی توپ بلند میفرسته. مهدی ثابتی در اولین مسابقه پیام کوتاه برنامه فوتبال برتر، اونایی که به شماره 10,000 پیامک میزنن و نتیجه رو درست پیش بینی کنن، از بینشون 10 برنده خواهیم داشت که 10 عدد مودم وای مکس ایرانسل رو با 6 ماه اشتراک رایگان دریافت خواهند کرد. فعلا که این بازی 3 بار نتیجهش دست به دست شده. استقلال جلو افتاده، بعد مساوی شدن، بعد
بعد تراکتور سازی جلو افتاده. حالا یه بار دیگه قرمز پوشان تبریزی از سمت راست حرکت میکنند. ارسال و توپی که در دستهای رحمتی آروم میگیره. خیلی جو نسبت به نیمه اول تو ورزشگاه جو حرفه‌ای تری شده رو سکوها. تیم‌ها فقط در واقع تیم خودشون رو تشویق میکنن، چه اون 15,000 تماشاگری که شاید تراکتور سازی رو شاید هم نمیدونم یه ذره بیشتر تراکتور سازی تو ورزشگاه داره تیمشون رو تشویق میکنن و هم هوادارای شاید 70,000 نفر اگر به اون آماری که اعلام شده استقلالی که تیم میزبان رو تشویق میکنند. برای میبینید البته میگم مطمئنن بیش از 10% ضریب خطای 5-10% قابل قبوله با توجه به اینکه پارسال آمار خیلی بیشتر از این بود. امیرآبادی، جاسم کرار، جباری، حالا جاسم کرار حرکت میکنه، یه لحظه کافی بود توپشو بزنن. جباری، بازم استقلال با کیانوش رحمتی، خسرو حیدری، ضربه کورنر اعلام میشه. هنوز میلاد میدابودی نتونست حرکت خاصی انجام بده، در واقع در موقعیت گلزنی خاصی قرار نگرفته. میدابودی از سمت راست توپ رو میفرستن و کورنر تجدید خواهد شد. استقلال داره میزنه به دروازه حریف تا بتونه گل تساوی رو به ثمر برسونه. مشتبه جباری به روی دروازه و دستای ثابتی، پنجمین کورنر استقلال هم حاصلی رو به همراه نداشت. حنیف عمرانزاده بر میگرده، خود ثابتی سریع آیه قلعه‌نویی آخرین رویارویی قبلیش با پرویز مظلومی پس گذشته زمانی بود که مربی سپاهان بود و مظلومی با استقلال 4-3 استقلال برد سپاهان رو. علی حمودی، اعلام خطا، مرتضی اسدی احساس ناراحتی میکنه. خب قلعه‌نویی اعتراض میکنه به بازیکنان خودی که باید توپ رو میزدن به بیرون تا وضعیت اسدی رسیدگی بشه. حالا این کار رو انجام میدن، در واقع انجام ندادن، توپ رو با سینه بازیکنان استقلال به بیرون زدند. امیرآبادی مشخص این کار رو کرد، بهتاش فریبا رو اون سمت میبینید. خب باید ببینیم که وضعیت بازیکن مصدوم تیم تراکتور سازی چه خواهد شد. البته فردین آبدی نیست که اونجا مصدوم شده، احساس ناراحتی میکنه. انگار نه انگار که این تماشاگرها قبل از شروع بازی داشتن امیر قلعه‌نویی رو تشویق میکردن. به هر حال فوتبال هست و اینم ورزشگاه آزادی. هموطنان عزیز خارج از کشور رو جاشون رو خالی بکنیم در فضای پرشور و نشاط ورزشگاه آزادی و حال و هوایی که داره. به هر حال خیلی از این عزیزان خاطراتی از حضور در ورزشگاه آزادی، اونایی که فوتبالی هستند دارند، چه تیم ملی، چه تیم‌های پرطرفدار استقلال و پرسپولیس، چه تیم‌های دیگه از جمله تراکتور سازی که اونم تیم پرطرفداری است.
این حال هوا کاملا مشهوده. فرهاد مجیدی از سمت راست، فرصت است برای استقلال در این سمت اگه برسه به توپ، یه موقعیت جباری رو به بیرون و فلاویو لوپز توپو دور میکنه. سید میثم حسینی توپو دور کرد، میثم حسینی، اما خب بازیکنی که به حال تا سال گذشته در تیم گسترش فولاد تبریز بود، امسال به استقلال اومد. غیبت اجباری و مصونیت پژمان منتظری باعث شد او در ترکیب ثابت خودی نشون بده، هرچند که یکی دو اشتباه هم داشت، اما به هر حال خوب داره خودش رو جا میندازه. از سمت چپ فرصت هست برای فردین آبدینی، خودش مستقیم چارچوب دروازه رو نشونه میده، اما نه خیلی با دقت. این چهره فردین آبدینی، بازیکن 19 ساله آذری که محصول جوانان استقلال هست و از تیم استقلال کار خودش رو شروع کرده. فرزاد آشوبی میره ضربه کرنر رو برای تراکتور سازی ببینه. اگر تعداد ضربات کرنر رو ببینیم فکر کنم استقلال جلوتر باشه. بله، بارده دومین ضربه کرنر است تراکتور سازی میخواد بزنه. عمدتاً هم فرزاد استقلال آشوبی استقلال یدیکتن سونرا میدان ارتاسنده استقلال یعنی طرفدارلاری داش و الیلرده دیگر یعنی اشیالار اتمخلا مشغوللر و بو حالا دا دوام ایدیز میره. امیر حسین صادقی رو سرش الازه دا استقلال بی غیرت شوارلار یعنی غیرتسیز استقلال شوارلاری سسلندریلر دمیولار چی استقلالی طرفدارلاری اندیسا یعنی تراختوردن فرگل olarak o داشت خطر ساز میشد روی دروازه استقلال. ضربه کرنر چهارم برای تراکتور سازی و باز هم فرزاد آشوبی شوارلار verdiler. استقلال بی غیرت یعنی غیرتسیز استقلالچılar. Halbuki biz görmüşük ki traktör timi ne zaman gol yese de eybi yok şu anda. Abedini tabdil ve zerbeye dervaze hem şebeye istiklal. Eybi yok, eybi yok şu anda. Teşvik edirler ki ta Berezili, oyunu devam ettirsin ve elaze de gördünüz. Birinci golda traktör sazi kabul edenden sonra taraftarların yani yüzüydü ki bahis oldu ki hala yek eşteba forsede tek be tek beri zedene gol Musabi Cebbari ve tuye dervaze. توی دروازه مصطفی جباری حساب کار رو دو دو میکنه و آب رفته رو به جوب برمیگردونه برای استقلال. استقلال دو تراکتور سازی، دو اشتباه مهلک مدافع تراکتور سازی، هوشیاری مصطفی جباری و گل تساوی برای استقلال. Herhalde futboldur, futbol ile özelliği tabii ki bundadır. Yani timin biri şeriden narahate. Udur biri uduzur, beraberliğe kalır. İşte vay muhteşem bir sahne. Topu darun dervaze joy dare. Bel. Oyun 2-2 hesabıyla devam edip yine de Seyit Muhsin Hüseyini ki gol zibayı ro zade bud. Hala yer be yer şod. Bu aynı اشتباه مهلکی که کرد. بله، و آخرت چه حالا آرسته داره سوزلر نست حساب کار دو دو مصابی اعلام خطا بودا مراحل بلا فاصله کارت زرد، کارت زرد برای مرتضی اسدی به خاطر نهمین خطای تراکتور سازی. فرهاد مجیدی از تماشاگران میخواد که تیمش رو تشویق بکنند، خطایی که منجر به جریمه شخصی کاپیتان حریف شد. جدال دو کاپیتان آبی و قرمز در زمین. میلاد میداودی رو تشویق میکنن به این امید که شاید این ضربه آزاد رو خوب بزنه به سمت دروازه حریف. میداودی خودش مستقیم با اختلاف از کنار دروازه به بیرون رفت. این ضربات رو مستقیم خوب میزنه با یه شگرد خاصی. از این زاویه تماشایی هم ببینیم، یه مقدار فاصله داشت و زاویه هم بسته بود، اما برها تماشاگران استقلال بهش روحیه میدادن که ضربه رو خوب بزنه. میلاد میداودی دو دو مساوی.
شاید بازی دیشب پرسپولیس و ذوبان رو میدیدیم میگفتیم که تماشایی ترین بازی هفته است، اما حالا یه رقیب دیگه برای اون بازی پیدا شده به لحاظ زیبایی. به نظر میسی که این بازی هم تا به اینجا هم پای بازی دیشب پرسپولیس و ذوبان در زیبایی بوده و همچنان هم داره دنبال میشه. فرصت هست برای جاسم کرار، توپ فرزاد آشوبی، ابراهیمی، یه بار دیگه کیانوش رحمتی، مجیدی، فرهاد مجیدی، خود فرهاد مجیدی. انتظار این ازش هست که چندین بازیکنو جا بذاره، همین کارم هم میکنه، میفرسته به روی دروازه. فوق‌العاده آماده است، با سن شناسنامه‌ایش اصلا سازگار نیست آمادگی بالای او. با این روند فرهاد مجیدی ما رو یکی دو سال امیدوار نگه می‌داره برای داشتن یک مهره قوی در تیم ملی. یه بار خطا کردن، یه خط و نشونی هم کشید برای کاپیتان حریف، ضربه خطای تیم، یک کارت زرد اونجا به بازیکن خاطی استقلال نشون داد. ضربه کرنر رو باید بزنن، به نظر میسه که امیرآبادی کارت زرد رو گرفت. حالا ببینیم که فرزاد آشوبی چه کار خواهد کرد. بلند به روی دروازه، توپ از روی سرهنه عبور میکنه و به بیرون میره. هنوز 20 دقیقه دیگه حداقل از این بازی مهیج و پرشور در هفته ششم رقابت‌ها بین تیم‌های صدرنشین و دوم جدول رده‌بندی باقی است. آرش برهانی هم میخواد به بازی بیاد. آرش برهانی هم به بازی میاد. این طرف هم تعویض رو تیم تراکتور سازی انجام میده. داوود دانش دوست یار شماره 19 به بازی اومد به جای سید محسن حسینی بعد از اون اشتباه مهلکی که انجام داد. گل زیبایی رو زدیم اول. یک ضربه تماشایی، ثابتی به هر شکلی بود توپ رو گرفت. عجب دیداری شده. استقلال دست بردار نیست و آرش برهانی با حضورش، حالا پیامدش این ضربه ای بود که مجتبی جباری زد و مهدی ثابتی به زحمت گرفتش. حالا ضربه کرنر روی دروازه و کرنری که غلغلتان توپ میره به اون سمت تا تکرار بشه، نه به اوت میره. سید میثم حسینی خسرو حیدری بهداشت فریبا کنار زمین هست. نفت تهران همچنان 1-0 از سایپا پیش است. به صورت بطی خوب نتیجه میگیره تیم حسین فرکی. به این بار تیم آماده مجید صالح سایپا رو تا به اینجا شکست داده. سبا ملوان از ساعت 8 شب بازیشون شروع شده، 0-0 مساوی داره، دنبال میشه. نفت آبادان هم در داربی خوزستان یه گل به فولاد زده. این خطایی بود که به روی سیاوش اکبرپور انجام داد. کیانوش رحمتی نوبت تراکتور سازی و نوبت فرزاد آشوبی. ضربات ایستگاهیش مهلک بوده برای استقلال و عذاب آور. خود آشوبی روی تیر 1
برمیگردونند. میداودی یه بار دیگه از راه دور و که در چارچوب نیست. دبی محمد حسن ابراهیمی بود به این شکل که در چارچوب قرار نگرفت. خطا به روی مجتبی جباری. بلافاصله بازی رو شروع میکنن. میداودی از سمت راست توپ میرسه به مجیدی، اضافه میشه جباری، خود مجتبی جباری. بازی سرعت گرفته در این لحظات. ابراهیمی، فلاویو لوپز، توپش رسید به رحمتی، حالا با خسرو حیدری. فرهاد مجیدی، امیرآبادی رو در سمت چپ ندید. روبه شوت‌زنی پشت محوطه جریمه هم آوردن، این کار جواب نداد. در این صحنه فلاویو لوپز، ابراهیمی، یه تکل خطرناک سید میثم حسینی. به هر حال جریمه تیمی شدن، ضربه خطا اعلام شد، 2-2 بازی مساوی است. فقط 5 دقیقه دیگه فرصت دارید که در مسابقه پیام کوتاه شرکت کنید، به شماره 10000 اس ام اس بزنید. واقعا هم پیش بینی این که بازی چه نتیجه خواهد داشت خیلی آسون نیست. ابراهیمی، فرصت هست، خود ابراهیمی میزنه ضربه رو. توسی به چپ، رودریگز، توسی به روی دروازه، این ضربه سر خطرناکه، خیلی خطرناک بود. سیاوش اکبرپور این بار داشت آلنمه که یه گل زده بود، یه پاس گل میداد که اکبرپور توپ رو اینطور به بیرون زد. اعلام خطا، خسرو حیدری. به این ترتیب با خطا متوقف شد. با تعویضی که انجام شد با خروج علی حمودی و موندن آرش برهانی که کاملا تهاجمی تر، استقلال فقط و فقط به برد این مسابقه سه امتیاز این بازی داره فکر میکنه، چیزی که میتونه ریسک پذیریش رو هم بالا ببره. حالا ببینیم جواب خواهد داد این تاکتیک یا نه. آرش برهانی پشت محوطه جریمه، توپش رو میزنند. 77 دقیقه 53 ثانیه، 54 ثانیه، استقلال 2 تراکتور سازی تبریز 2. سیاوش اکبرپور، ابراهیمی، خود ابراهیمی، هفته ششم لیگ برتر خلیج فارس و امیر قلعه‌نویی. بارها در سه مقطعی که مربیگری استقلال رو داشته، البته 9 سال، سالهای 67 تا 76 برای این تیم بازی کرده، سه مقطع مربی استقلال بوده، در این سه مقطع 2 مرتبه قهرمان لیگ شده، جام حذفی هم 2 مرتبه برده، افتخارات زیادی کسب کرده. آیه هنکر هم میبینید که ظاهرا تمرین دهنده است برای استقلالی، اما این هفته اخیر رو مرخصی بود. ظاهرا همین یکی دو روز پیش بر اساس اخباری که داشتیم برگشته بردوی استقلال، وزنی هم داده به
کادر فنی تیم استقلال حضور میشایل هنکه. یه بازی مشورتی قوی برای آقای پرویز مظلومی. مجتبی جباری، خسرو حیدری از سمت راست، میدا بودی تیر دروازه. چشهای از حدقه بیرون زده میلاد میداودی حساسیت این صحنه رو نشون بده. مرور میکنیم، ثابتی مغلوب شد اما تیر عمودی دروازه هرگز. یک بار دیگه ببینیم صحنه زیبایی، توپ روی خط اومد و نهایتا هم به اوت رفت. یه خبر نه چندان خوشحال کننده برای علاقمندان فوتبال اینه که از این بازی بیشتر از 10 دقیقه حد اکثر 12 تا 13 دقیقه باقی نمونده. این بازی جذاب و تماشایی. فرصت هست، یه شوت از راه دور. این بار نوبت پردین آبدینی است که خودش رو امتحان بکنه. امیر قلعه‌نویی تیم تاکتور سازی رو که در فصل اول حضورش در لیگ برتر هفتم شد، پارسال پنجم، امسال با این تیمی که بسته به نظر یک مدعی مطرح کرده در حد قهرمانی. بله عزیز وطنلر، بو arada tabii ki partiyi yavaş yavaş yakın çeken tim müdafiye yani sistemler seçmelidir. Ama ya in abzarış برای قهرمانی مجدد او با تیم سوم در لیگ برتر به غیر از استقلال و سپاهان کافی هست یا نه، مرور زمان و ادامه فصل نشون میده. هنوز خیلی زوده. Üstündür yani oyunun gidişatı bunu gösterir. Tabii yani bu bizim fikrimizdir. Oyunun sermürabbisi var, oyuncular devam eder oyunu. Ama müdafiyeni indiki durumda güclendirse, yani 10 dakika təxminən ki oyunu kurtarmağına kalır. Traktor için daha çok sərfəlidir ta istiqlal. İstisnalar tabii ki futbolda. Az rahi dur. Onun yeri karsaz neyiz. Mirəsə və sabiti. Gələn oyun da lehinə şuarlar səslendirdiler. Budur yani farsların yani Tehran'da yaşayan Farsların medeniyeti. Halbuki Gelenoy, hemen Gelenoy'dur ki ve ilame hata. Son defa yani İstiklal'a sevdiğinde bulanda onu kahraman edip. Yasem Kerrar yani İstiklal'ı kahraman edip ve Berhal Rai Mohsen Turki bar nefahat ya şu kartı zerdu miğirer. Davari musabeqe. İstiklal Cumhur'a ayende bazı hassasi ro در همین ورزشگاه داره. به هر حال مجاب کرد ابراهیمی. همش olduğu için Cansim Şerzar yine de öz sivallıklarının tabii ki el çeşmiş. Cumhur'a ayende arz mi kerdim ki İstiklal باید به مسافه پرسپولیس بره. در همین ورزشگاه پنجشنبه تاکتور سازی میزبان نفته در تبریز. چهار گل زیبا و تماشایی از فرهاد مجیدی و مجتبی جباری این سمت، محسن حسینی و آل نعمه اون سمت. ببینیم با این توپ چه کار میکنن. میفرسته به روی دروازه، فرصت به گل سوم توی دروازه فلاویو لوپز. çok güzel bir gol. این رشته هنوز سر دراز داره ترافتور و اون طرفدارانه. داستانش مفصله. یه بار دیگه برتری از آن طرفدار سازیه میهمان در ورزشگاه آزادی. یعنی استادیوم ها جدید و استیم مقابل دیدگان 70,000 استقلالی و خوشحالی آذری های طرفدار تراکتور سازی در ورزشگاه آزادی. آذری یخ آذربایجان. استقلال دو، تراکتور سازی تبریز سه. آذربایجان نمیدونم این نتیجه پایانی است یا نه.
اما حقیقتاً 10 دقیقه تهران استادیونده به اشبود هماسه یارادنلر یک دربه شروع مجدد دیگه اصرار ایدرم ازازه برسایدلر یقین ki 50 مینه یاخن soydaşlarımız ən azı stadionun daxilinde olacaq təəssüfdə bu necəzə vermədi. İndi, yəni durum situasiya bir qədər təbii ki dəyişildi və traktor müdafiəyə yox, bəlkə hücumu davam etməlidir. حالا استقلال که به اندازه کافی عناصر تهاجمی تو زمین داره باید ببینیم میتونه از پس این دقایق باقی مانده برای حداقل به تساوی رسوندن نتیجه بر بیاد یا نه. دقیقه 85 و شاید 3-4 دقیقه وقت تلف شدن داشته باشیم دوام احترمالی طبیعی که هر مدافع سیستمینی گوریه گرمک شرطی ده. Ümid edirik bir gün gələr, bir zaman gələr, Azərbaycanımız azad olar və azad Azərbaycan, yəni dünya Azərbaycan ölkəsində futbolun yəni aparıcısı bu cür fars dilində yox, bəlkə öz ana dilimizdə, Azərbaycan ölkəsində Türk dilində biz eləyə bilək ki, futbolun müzarişi ilə biz. Pərviz Məzlumi sabəqə 2 sal bazi dər, salə 55-56 dər. تیم تراکتور سازی هم داره جایی که اونجا سال 56 با این تیم حتی تا فینال جام حذفی هم رسید. بله یعنی تیپلی حرکت‌لر بله بی durumda oyuncular tarafından bir kadar Osro Heydari tecrübelidir. Yani biraz inşit daha gayret numaraş ettirirler. Osro Heydari mifreste topu böyle darvaza yiye zerbe yeser. 5-6 dakika zaman kalır. Yani darvaza elan bir şey. Ölümlerine oynayalar ki bu neticeni koruyalar. Hal hazırda bu neticenin korunması çox-çox önəmlidir, ta başqa bir növbətin olaq fikirləşmək və yaxud toplar gəlib keçəndə ona bir yana olacaqlar. Biz də yəni, üstündə danışırıq, toplar qaçırlar, nəfəs enerjisi sərf edirlər, yorğundurlar. Bərnəmə futbolu bərtər, bu stüdyo və bərsəyi qarşınası dəxilmət şuma xayət budur. Bir tim 90 dəqiqəni aça bilsin, yəni nəfəsdən ağzını gətirməsin. Xahim kərd, qorəkeçi xahət şod. Bu yəni teknik və taktiklə demiyorlar ki, 50-50-dir, yarı-yarıdır. O tüm müvəffəq olur ki, adətən 90 dəqiqəni axıra qədər bir nəfəsində qasar. Yəbərdiyə bərgəşdə tübbə miyani meydan. Ta qəbl az in, Delçəstayın piruzi traktorsazi müqabələ istəqlal bərməgəşmə həmin baziyə fərvərdiyə mahə nəvəd. Bəli, bu imkanları vermək lazımdır. Yəbərdiyə Fərhad Məcidi bərgəşdə zərbəyə o. Portedat həmlə məkənəndər. Hücumə və səmtə dərvazəyə traktorsazi. Dil tu dilish nis Qalenoy rəng roxsare hərəkət xəbər verir sər zəmirə Qalenoy və fəşarı ki mürəbbiyan dər baziyəy dər in sət var edir vasitəsilə seyr edən soydaşlarımızın hamısı belə bir səhnədə məzlumiyəm ağır bir həyəcan Arun ruyə və bu həyəcanlarda gözəl yəni korudarı dombal mikonə fürsət hast bəri Muhammed Hasan İbrahimi. Hər halda, indi sant eləmək zamanıdır, vaxtıdır. Yəni, bunlar... İbrahimi. Yə bərxord beynə Fərzad Aşubi o Fərhad Məcidi. Təlaş dü bazikon şumarə 7. Təlaş naxasəy bud, umidvari, müşkəli bəyə kapitan istəqlaləm piş nəyad. Bərxordi bud ki... Hiç əmdi dərəş didə nəmişod. Hər halda istiqal oyuncusunun bu bilmədən, yəni bilə-bilə yox, bilmədən xətasıdır əslində. Yə cürayı tamaşaqəra istiqal məhvə bazi şədən bədə az qol istəvvəmə traktorsazı. O hərəkətdədir, ondan öncə qalxıb göydədir. İstər istəməz, yəni göydə qalmayacaq oyuncu, yerə düşməlidir. O gəlir, girir onun əyağının altına və beləliklə də hər halda əslində bu xəta deyil, amma حاکم ده مزدوریت که استقلال و فرهاد مجیدی که به بازی برخواهد گشت. هر حالده مجیدینین گول سیوینجلری چوخ او قدر ده uzun çekmedi. حال حاضرده استقلال مغلوب ده یعنی öz میدانında. میلاد میداودی هم در زمین با کتونی های زرد رنگش مشخصه نه دیگه با سر منشوریش سرش کاملا غیر منشوری شده با آرایشی که سایده داشلار یعنی میدان اتلمختدر به خودش گرفته ساده تلویزیون کامیرالار بونو گسترمه استمیش و این سمت هم یه برخورده دیگه این بار تو از آن بازی کنان تراکتور سازی داوود دانشدوست
و دقایق باقی مانده مسابقه. جالب اینجاست که خیلی هنوز دلشون نیومده ورزشگاه ترک بکنن، باور ندارن که این نتیجه نهایی مسابقه باشه. فردین آبدینی رو میخواد بیرون بکشه در این لحظات و مصطفی اکرامی رو به بازی بیاره، اما این کار انجام نشد. مصطفی اکرامی دفاع چپ تراکتور سازی همچنان بیرون از زمین باقی میمونه، بازی دنبال میشه. بلا اوینلار اونların رو آورده به میدانlardan çekip en azı zamanı var. سفری کردن وقت‌های طلایی باقی مانده. فلاویو لوپز بازی موثری رو انجام داد و با آخرین گل بازی که او به ثمر رسوند، فعلا چهره شاخصی بوده در زمین. دانش دوست حنیف توپو بر میگردونه، فرزاد آشوبی تراکتور سازی رو به توپ میرسونه. یک اشتباه، حالا استقلال از دفاع به حمله بر میگرده. فرهاد مجیدی، آقای مظلومی آیا سومین باخت بازی های رو در روش با قلعه نویی رو میخواد تجربه بکنه، اونم اولینش در هیبت سرمربی استقلال، یا خیر هنوز 5 دقیقه مونده. بله، سادجه بو سانتلارا اجازه ورممک لازم. 5 دقیقه که داور چهارم محمد ملکی اعلام کرد. Yani buradadır ki Mehdi Kiyani'nin yeri məlum. Yani Mehdi Kiyani belə bir durumda, vəziyyətdə hər zaman həmişə meydanın kənarlarında, ortalarında bulan, topu və səmtə dərbazı. Yani saxlaya bilir. Topu az məqabilə pay Meydavudi dur mikonən. Oyunçuydu ki, həqiqətən də bu arada onun yeri görünür. İndi Traktur Rəhməti timinin yeganə مستقیم تو پرو میفرسته تا زمان کمتری گرفته بشه. میدان مختلف کنارلارنده ساخلامق یعنی پاس کارکلار از این دروازه به اون دروازه و او جور توپلاری بیر قدر یعنی öldürüş حالا نوبت ثابتیه. هوادارهای تراکتور سازی سوتشون رو زدن. نفت تهران گل دوم رو هم زده به سایپا تا به سه امتیاز این بازی نزدیکتر بشه. لازم دیل. من از خطالارنان دو اولمش اوسه بر. بازی که همزمان با این مسابقه تقریبا به پایان خواهد رسید. سبا ملوان سف سفرند و ببینیم که داربی خوزستان بله همون یکیچ به نفع نفت آبادان بازی داره دنبال میشه. الان فردین آبدینی باید به بازی بیاد تا لحظاتی از مسابقه هم گرفته بشه برای تراکتور سازی. و مصطفی اکرامی خب نفت آبادان الان تصحیح میشه. یک مساوی با فولاد علاوه وقت زمان نه چون بریم غلام پیروانی و مجید جلالی یک یک هستند در خوزستان. حالا تو پرمیفستان بروی دوازه فرصت برای تیم استقلال. Bu da این موقعیت هم از دست میره. این صحنه‌لردن biriydi ki خوشبختانه یعنی بو gola təbdil olmadı. Bəli. Bu arada çəkib meydanın kənarlarında ən azından yəni topu saxlamaq. Ya bari digər səmtə çap. Bəli. Flavio. Düzgün yəni hərəkət. Elam ofsayd. Kəm kəm nimi az zamanhay tərəf şuda ham dare səpəri mişe. Və istiqlal vaxtış kəmtər. Baş ham sadece dəqiq yəni paslar verirlər ki, bunlar zamanı. İn bar digə ofsayd nist. Əgər birəsə be top, mirəsə in bara xat. Rodrigo Tosi və Flavio Lopez xub ba ham vaxtı migirən və nəşun midən ki, çəqət hərfəyi dərən əməl edir. Sadəcə kənarlarda saxlamaq. حالا این سمت به قلب دفاع حریف ناموفق. فرصت هست برای استقلال روی یک ضد حمله. دو دقیقه به پایان، کمتر از دو دقیقه به پایان. آیا استقلال اولین شکست فصلش رو تجربه میکنه یا نه؟ فرهاد مجیدی خودش پا به توپ. فرهاد مجیدی هنوز پاس نداده. خود فرهاد مجیدی میبره به سمت راست موقعی که خیلی عقب بود بازیکن خودی. گردنشون راحت کشید و قاپ مغزنا دور ایرلیه بود. 1 دقیقه و 15 ثانیه.
Ümid edirik yəni bu 1 dəqiqəndə traktor müqavimət göstərəcək. Təbiləliklə də traktor kimi Azadlıq stadionunda təxminən özlərinin dediyinə görə 70 min öz tərəfdarlarının gözü önündə istiqlalı məğlub etmiş olacaq. Hələlik zaman var. Pop Neftabadan 2-1 gol oftadı az Polad Khuzestan. Xosro Heydər. Bəli, icazə vermək tabii ki lazım deyil. Onu xoşu bir hal ancam bedi. Flavio Lopez. İndi zamanıdır ki traktorun bütün oyunçuları, yəni müdafiəyə qatılsın. Forvardda həmlədə olan hücumçular geri dönməlidir, geri qayıtmalıdır. Çünkü artık bir dəqiqə zamandır, bir dəqiqə vaxtdır. Xodeşun istiqlali ha ki nəticəyi mibərən. Meysam Hüseyni bulan bir uyu dərbazə. Ye zərbi sər. Ye fırsat has bəri Cəsim Kərbəl. Bəli, icazə vermək təbii ki lazımdır. Tədbir belə ki həmlə var. Yenə də qapıya doğru getmək yanlışdır. Yəni çəkil kənarda. Xətərli xeyən portedadan. Fərzad Aşubi خودش سانت میکنه در واقع پاس میده به سید مهدی رحمتی حالا رحمتی هم از دروازه بیرون اومده در این 10 ثانیه باقی مانده مجتبی جباری میفرستن توپ رو فرصت هست چون ثانیه‌ن içinde گل رد بده ببین با این توپ چه کار میکنن اجازه بر مختبی لازم دیم ضربه رو نزدم فرصت برای شوت از راه دور باز هم به مدافعین برخورد میکنه تو برگشت داده میشه فرصت خاصی نیست بلافاصله بعد از پایان بازی هم از طرف مزدک و هم از بله اون تبریک ederiz برای بلالیلا اون بیتی و فرصت داریم بله تبریک ederiz عزیز و hürmetli hemvatanlar traktor taraftarlarına özellikle hususiyle o soydaşlarımız ki stadyumdadır gediblər ora traktor görürsünüz bu traktor taraftarları Təbrizdən müxtəlif yerlərdən, Tehrandan, Şəhristandan gedənlər təbii ki Təbrizdən və ayrı yerlərdən orada gecələyiblər, çadırlarda qalıblar. Nəhayət ki bu qədər stadyuma daxil ola biliblər. Bir daha biz soydaşlarımızı, bütün Güney Azərbaycanı təbrik edirik. Bu böyük bir qələbə idi. Traktor üçün ona görə ki həm traktor birinci, cədvəlin birinci yerinə gəldi. Eyni zamanda başqa onu təqib edən, yəni digər timlərlə xallarını biraz çoxaltdı. Və bu göstərdi ki, traktor təkcə Asiya səhmiyyəsi üzərinə bu qədər canfişanlıq etmir və eyni zamanda qəhrəmanlıq üçün də çalışır. Hələlik, yəni tezdir bu haqda söhbət eləmək, danışmaq, amma oyunun gedişatı ən güclü timlərdən biri istiqlalı öz meydanda məğlub etmək. Bu, həqiqətən çox böyük bir başarı və qələbədir. Bunu təbrik edirik. Gələn oyiyə, başqahın bütün işçilərinə, məhsullara və həmçinin oyunçulara və millətimizə böyük bir qələbə idi. Həqiqətən böyük qələbə idi. Bu, sübut elədi ki, yəni, futbol o iki qotbluqdan çıxmalıdır. Ki, çoxdandır traktor, yəni bunu çıxardı. Traktor, Tehranın, yəni, İstiqlal və Piruzinin şirazəsini çıxartdı, dağıtdı yəni bu timləri. Hal-hazırda Piruzi 2 cədvəlin axırındadır. Buna bahis traktordur. Siz buna əmin ola bilərsiniz. Eyni zamanda görürsünüz, yəni tərəfdarları nə qədər dünyanın heç bir yerində görünməyib bu. Yəni mən dünyadan danışıram, təkcə İrandan yox. Ayrı yerə qonaq olan bir timin 50 min tərəfdarı, yəni geçsin ora, stadionda olsun. Keçən oyunda icazə verdilər. 50 mindən çox traktor tərəfdarları var. Hələ bu dəfə icazə verməyiblər. Ən azı bir 30 minə yaxın soydaşlarımız stadionda idi. Təəssüflə bu arada biz qeyd etməliyik ki, o soydaşlar ki, timi təşviq etmək üçün stadioma yəni doğru gedəndə, qapıların girişində özəl timlər tərəfindən, mən bayaq nizam-intizam qüvvələri dedim, amma burada mən buna düzəliş vermək istəyirəm ki, özəl timlərdir, Niruhayi Vijədir, Sərkub ki, bunlar hücum eləyiblər və traktor tərəfdarlarının bir çoxlarını yaralayıblar, yüzdən çoxunu həbs eləyiblər. Yəni, bu da ciddi bir məsələdir. Traktor başqası bu məsələnin üzərinə düşməlidir və gətirib bunun, yəni bunlar bilirlər, gətirib buna ad qoyacaqlar sabah, bunlar nə bilim, pan-türk isimlər, təcviyə tələblər və s. kimi adlarla bunları incidə bilərlər. Amma bura stadiondur. Stadioma futbolçu, yəni futbolu seyredən azarkeş gedər. Stadioma buna görə bu məsələnin nüansı biz nəzərə almalıyıq, başqa da nəzərə almalıdır. Soydaşlarımızdan ricamız budur ki, əllərində olan materiallar varsa, video, filmlər, şəkillər bizə tezliklə göndərsinlər.
sabahlar biz imkan olsa bunun da haqqında biz söhbət edəcək. Mən təkrar edirəm, sabahları bir çox şəhərlərdə, o cümlədən Urmiyə, Təbriz, Tikantəpə, Makı, Sulduz, Mərən, Qoşaçay və s. yerlərdə mitinqlər var saat 6-da və bütün soydaşlarımızı bu mitingə dəvət edirik. Gördünüz yəni oyunun başlanğıcında o söyüşləri, o təhqirləri Azərbaycan əleyhinə, Təbriz əleyhinə. Yəni bunlara son qoymaq üçün küçələrə çıxıb etirazı bildirmək lazımdır. Urmi gölünün qurumasına etiraz davam edir əziz həmvətənlər. Sabahları saat 6-da biz yenə də etiraz mitingləri təbii ki biz şahid olacağıq. Sadəcə soydaşlarınızı tək qoymayın. Hər kəs bir fərd kimi məsuldur, düşünməlidir. Ki məsələn filan kəslər gedir dayı bizə ehtiyac yoxdur belə düşünsəz, o gedənlərə xəyanət edirsiniz. Ona görə bu bir məsələdir ki, milli məsələdir. Bu Azərbaycan məsələdir, Türk məsələsi və Türk dünyasının məsələsidir. Sizi biz yardım eləyəcəyik. Bütün xəbərləri, videoları, şəkilləri dünya sizin arxanızdadır, dünya təqib edir. Orada bu saat, yəni keçənlərdə həbs olunanlarla bağlı Amnesty International təşkilatı ciddi işlər görür. Onunla bərabər digər beynəlxalq təşkilatlar bu məsələlərin ardındadır. Həbs olunanların gözlərini belə piliyə bilməzlər. Ona siz 100% əmin ola bilərsiniz. Yetər ki, onların adlarını bəlli eləyəsiniz və göndərəsiniz mətbuata, bizə də eləyə bilməsiniz. Bir təhər mətbuata göndərin, biz mətbuatdan ala bilərik. Yəni, hara əliniz çatır, ora göndərin. Mən bir daha təşəkkür edirəm. Özəlliklə, həqiqi yəni, təşəkkürümüzü televizyon adından bildirirəm ki, stadioma gedənlər, ki, bu qədər xərcdir, maşındır, benzin tapılmır, nə bilim, yolda qalması var, hotel tapılmır, çadırlarda yatmışsınız, amma getmişsiniz. Tehrandan gələn türklər heç, onlara da təşəkkür edirik, onların ən azı şəhərləridir. Amma Təbrizdən, digər bölgələrdən, yəni ayrı-ayrı yerlərdən, təkcə mən dəqiq deyə bilmərəm hansı şəhərlərdən gediblər, amma daha çox Təbrizdən, çünki dünənə qədər dünənləri bilet də artıq tapılmırdı avtobuslara, yəni otobuslara və s. o baxımdan. Təbii ki, bir çox yəni, bölgələrdən ora gediblər, bizim dəqiq xəbərimiz var. Şəkillərdə yəqin görəcəyik, plakartlarda, yazılarda və s.lərdə ona görə. Hal-hazırda yəni, bazı oyun, bağışlayan oyun bitdi və ümid edirik ki, hər hansı bir insidentlər orada baş verməsin. Çünki istiqlal və piruzi fərq eləməz, onların tərəfdarları nə zaman uduzdular, o zaman qarşı tərəfin tərəfdarlarına hücum edirlər. Yəni, əllərində daşlar filan ki, stadioma tökürdülər, qələn oyun əleyhinə şüar verdilər, türkün əleyhinə şüar verdilər. Bir sözlə, yəni aranı qatdılar, qarışdırdılar və ümid edirik ki, yəni orada hər halda bizimkilər də 100 nəfər, 1000 nəfər deyil, 10 min nəfərlərlə insanlardır. Təbii ki, yəni bunlar da bacara bilməzlər. Amma biz istərdik ki, belə bir olaylar baş verməsin ki, kaşı, yəni ən azından ya traktor tərəfdarları ya indi biri gec tez növbə ilə çıxardılar ki, yəqin ki, yəni intizam qüvvələri orada əgər həqiqətən istəyirlər ki, belə bir olaylar baş verməsin, bunu nəzərə alar, əvvəl icazə verərlər. Ya qonaq, ya da ki, ev sahibi ki, stadionu tərk etsinlər, ta belə bir nəzərdə tutulmuş çirkin yəni, olayların qarşısı alınsın. Ümid edirik, hər hansı bir olay ciddi bir xəsarət olmadan hər kəs öz evlərinə geri dönəcək. Bir daha təbrik edirik və mən də Günas TV adına. Bütün traktor və onun tərəfdarlarını təbrik edirəm. Həqiqətən bu yəni səhər ki, bizim səhərdir, sizin axşamdır. Şəxsən mənim özümün sevincimin həddi hududu yoxdur. Bunu açığını deyim. Çünki bu tarixi bir qələbədir. Uzun zamandır, uzun illərdir, 50 illərdir ki, yəni traktor timi ki, İranda futbolun demək olar ki, təməli bünövrəsi Təbrizdə qoyulub. Mən bunu sizin diqqətinizə çatdırım ki, İranda ilk dəfə futbol Təbrizdən başlanıb. O zaman ki, İran, ümumiyyətlə Təbriz, yəni Təbrizin qapısı Avropanın üzərinə açıq olanda, Avropalıların gəlib orada konsolluq filan açanda, o dövrdən, mən tam dəqiqliklə onun tarixini bu saat sizə dəqiq söyləyə bilmərəm, amma oxumuşam da bu haqda yəqinən 100% əmin olun ki, futbolun başlanğıcı İran adlanan ölkədə Təbrizdən başlayıb. Ona görə və Təbrizin haqqıdır ki, birinci olan, necə ki, birinci şəhərdir, yəni mədəniyyət kültür baxımından və birinci də elə həm futbolu, hər sahədə də birinci olmalıdır, baxmayaraq bütün məhrumiyyətlərə qarşı ki,
Rəfsəncani dövründən özəlliklə başlamış Azərbaycana qarşı ciddi ayrı-seçkilik bir siyasəti yürüdülüb. Rəfsəncani, Haşimiyyə Rəfsəncani əgər göstərsələr ki, Azərbaycanın Türk dünyasının düşmənini sayın, birinci mən deyərdim ki, Haşimiyyə Rəfsəncanidir. Bunu həmvətənlərimiz nəzərə alsınlar. O ki, o tülkü kimi bağışlayın, gəlib oturub Xumeyninin orada burada dəsmal atıb gözündə ağlayırdı, göz yaşı tökürdü. Yəni bu tülkü süfət bir şəxsidir. Və bu yeraltı çoxlu Azərbaycana ziyan vurub. Çoxlu bizim cavanlarımızın yəni qanın töküb. İndi başına gətirirlər. İndi bütün Allah deyir cəzasını verər odur. İndi qızının söyləyirlər küçədə təhqir edirlər. Ürəyi məhkəmədir, məhkəmədədir. Oğulları ölkədən didərgin düşüb. Özünün durumu bərbad bir vəziyyətdə, adam yerinə ölkədə, məmləkətdə qoyan yoxdur və onun yəni haqqıdır. Ondan da pis yəni günlər onu gözləyir. Ondan sonra xatəmidir. Xatəmi də türk düşmənidir, bir nümrəli türk düşmənidir və elə ardıcıl həmin Musəvi Təbrizi ki, Kərrubi ilə bir yerdədir. Həmin elə türk də olsa, yəni nicad baxımından, irq baxımından, amma o da elə türk düşməndir. Yəni bunları nəzərə alın ki, əgər Musəvi ilə Kərrubini yan-yan qoysalar, mən şəxsən deyərdim ki, Kərrubi daha çox yəni müsbət şəxsidir, müsbət adamdır. Bunu da diqqətə alın lütfən. Çünki burada söhbət təkcə milliyyətdən getmir. Söhbət ondan gedir ki, kim yəni millətimizin qanına susuyub, kim daha çox millətimizin qanını töküb. Elə bu tökənlərdən biri də Musəvi başnazir olanda onun dövründə də çoxlu edamlar həyata keçirildi. Beləliklə burada əzizən vətənlər, mən sizinlə sağollaşıram. Birazdan canlı verilişimiz başlayacaq Sayın Obalı bəy sizinlə olacaq. Və təbii ki, gözəl bir veriliş efirdə olacaq. Və bütün soydaşlarımızı dəvət edirik. Yəni, bugünkü bizim canlı verilişi seyr edəsiz. Sabahla bağlı söhbətlər gedəcək. Sabahki mitinglərə yəni, bağlı hazırlıqlar. Və əminik ki, hər kəs hazırdır. Yəni, sabahki mitinglərə ki, bir daha sivil yollarla, yəni nə bərəndazi, rejim filan, heç bir, yəni belə bir şuar yoxdur. Sadəcə millət küçələrə tökülüb, xiyabana tökülməli və öz milli şuarları ilə Urm gölünün quruması ilə bağlı şuarlarını səsləndirsin. Bəli. O baxımdan ona görə də mən istərdim ki, soydaşlarımız istisnasız, yəni burada təkrar edirəm, nə bilim, mən oturum evdə, başqaları gedər, eybi yoxdur. Belə bir, yəni olsa, belə bir məsələ olsa, düşüncə olsa bizim üçün təbii ki, nəinki şəxsən mənim üçün burada söhbət ondan getmir. O bugün küçəyə çıxan, meydana çıxan bizim soydaşlarımız üçün bu məsələ çox ağır olar. Ona görə nə qədər teydat çox olsa, bir o qədər millətimizin təhlükəsizliyi çoxalır. O baxımdan mən bunu əziz həmvətənlərimizə söyləmək istərdim. Hal-hazırda əlimizdə oyundan sonra yəni nələr baş verib, əlimizdə hər hansı bir bilgilər yoxdur. Ki, ümid edirik ki, əgər bilgilər, yəni yeni bir bilgilər olsa bizə versələr, biz mənə də çatdıralar, mən burada sizə həmən verərəm. Bir qədər mən verilişi davam etdirməli oldum. İstədim sizinlə sağolaşam, amma hala mən davam etdirirəm ki, ta canlı verilişimiz yəqin ki, birazdan xəbərlər də efirdə olacaq və xəbərlərdən sonra canlı verilişimiz təbii ki, davam edəcək. Futbolun biz bu günlər əgər bu qədər Günas TV-nin zamanını, vaxtını futbola sərf eləyiriksə, onu canlı sizə göstəririksə, inanız, qəbul edin ki, sadəcə futbol, yəni taktik, texnikindən yox, bəlkə o həvadarların eşqinə, futbol azarkeşlərinin, yəni traktor azarkeşlərinin eşqinə, onların xahişi ilə, onların istəyi ilə. Biz görürsünüz, yəni verilişlərimizi kəsirik, dilçiliyi, nə bilim, rəqsi, ayrı-ayrı, yəni burada dərslər keçilir. Onların hamısını biz kəsib və sizə futbolu göstəririk. Ona görə ki, o həvadarlar, o tərəfdarlar, azarkeşlər ki, gedirlər stadiyuma, o dəyənəklərin altında, təhqirlərin altında, söyüşlərin altında, ki bilirsiniz, həm Qurt dərəsindəsə, həm stadiyumunda millətimizlə belə davranırlar, həm başqa şəhərlərə gedəndə. Onların eşqinə bunu biz sizə göstəririk. Çünki onlar Azərbaycanın əsgərləridir, onlar bozqurtçularımızdır. Onlar sabahları Azərbaycanın xilas edənlərdir. Bunlar vətən uğrunda
davaya gedən insanlardır. Bu günləri futbola baxırlar. Sabah lazım olsa silah götürüb vətəndən müdafiə eləyəcəklər. Yəni bunlar bu eşqlə yaşayırlar. Azərbaycanın xilası eşqi ilə yaşayırlar. Təkrar edirəm. Zaman gələcək, vaxt gələcək. Bu çox uzaqda deyil. Yəni məmləkətimiz azad olacaq, firavan bir dövlətimiz olacaq. İqtisadi inkişaf etmiş bir məmləkətimiz olacaq. Məmləkətlər sırasına biz də çıxacağıq. Çünki biz az deyilik. 35 milyon təkcə ilə Güney Azərbaycanın özündədir. Ərəb əmirliklərinə baxın. Hər yerdə bir hardasa 200-300 min əhalisi var, müstəqil dövlətdir, məmləkətdir. Nədən o yekəlikdə ərazi, o böyüklükdə millət ki, onun nümayəndəsi imperatorluqlar qurub, dövlətlər qurub, nə bilim, ölkələr fəth edib, onun başında duranlar, sərkərdələrimiz bu günlər nədən bizim müstəqil bir dövlətimiz olmasın? Mən əmin edirəm ki, biz buna layiq bir millətik. Biz sıfırdan heç bir şey başlamırıq. Biz sadəcə itirmişik. Və bizə baskı olub bizim irqçı, yəni bu siyasətin nəticəsində, asimilasiya siyasətin nəticəsində bizi əridiblər, dilimizi əlimizdən alıblar, kültürümüzü çalışırlar əlimizdən almağa. Ki məktəbi olmayan, dili olmayan, konservatoriyası olmayan, institutu olmayan bir millət təbii ki zavala məhkumdur. Amma bizi bu günləri folklorumuz, bizim aşıqlarımız, sinəzənlərimiz hətta dindarlıqla məşğul olanlar ana dilimizi qoruyub saxlayıblar və biz bu dilin gücünə bu günləri əyək üstəyik. Ona görə də onun üçün də biz mübarizəmizi davam etdirməliyik ki, ta biz, yəni bir günə bir çıxaq. Biz nə vaxta qədər, haçana qədər biz onun bunun böyük bir millət olaraq onun bunun köləsi olmalıyıq. Yəni böyük millət deyəndə mən bu günləri bunu bir qədər tərəddüdlə yəni demək istərdim. Ona görə ki, bizim vaxtıyla daha çox böyük olmuşuq. Amma bu günlər bizi bir qədər kiçildiblər. Həm millət olaraq bir çox sahədə. Çünki bizim varımızı, yoxumuzu, hər şeyimizi əlimizdən alıblar. Bizi əridiblər. Bu əritmə siyasətinin nəticəsində millətimizi qınamaq istəmirəm. Əgər bu günləri, məsəl üçün, düzgün bir akademik bizim mərkəzlərimiz olsa, danışqahlarımız olsa, konservatoriyalarımız olsa, siz təsəvvür eləyin ki, nə qədər oradan insanlar, yəni dünyaya böyük insanlar, Üzeyir bəy kimi insanlar dünyaya vermək olar. Hələ heç bir şey yoxdur deyə siz baxın Təbrizdəki, Urmiyədəki, digər bölgələrdəki aşıqlarımız, simfonik musiqi, nə bilim, xalq çalğılı alətlər, eləcə də digər sahələrdə, müxtəlif janrlarda müğənnilərimiz. Yəni bunların hamısını biz görürük. Yəni olmaya biz görürük ki, yəni bu inkişaf var. Deməli bu millət çox istedadlı bir millətdir. Sadəcə bir qrup faşist düşüncəli şəxslərin qurbanısıyıq. O faşistlər ki, həm bugün hakimiyyətə oturub Tehrandadır və digərləri isə ya İngilistandadır, Avropanın bəzi yerlərindədir, Amerikada və Kanadada. Yəni bunları siz Nurizadələr, nə bilim kimlər ki, bugün İran dövlətlə müxalifətçilik eləyirlər, amma əslində onlar eyni zamanda bizim düşmənimizdir. Onlar türk düşmənləridir. Bunu nəzərə alın siz. Onlar sadəcə hakimiyyəti dəyişmək üçün, hakimiyyətə gəlib türkləri daha da məhv etmək üçün, yəni bunlar özlərini hazırlayırlar. Buna icazə təbii ki verilməyəcək. Baxın, yaşıl hərəkatında, yaşıl olaylarında müdaxilə etdilər. Komünistlər, solçular, mücahidlər və s. Gördünüz nə günə qoydular. Bu günlərdə Məryəm Rəcəvi, sən kimsən, sən neçədən birsən, Azərbaycan məsələsində sən bəyanat verəsən, sən Azərbaycan məsələsində Azərbaycanın dalında durasan, Azərbaycanın yanındayım deyəsən, xanımı Məryəm Rəcəvi, hələ sənin özün bir çoxlu əxlaqı müşkülün var, problemin var. Birinci sən onları yuyub təmizləməlisən, ondan sonra millətin qarşısına çıxmalısan. Hardaydın 85-ci ildə, milləti 5 il bundan qabaq, xiyabanlarda, küçələrdə, gülləliyəndə. Hardasan bu qədər məhbuslar var, bu qədər işgəncə altında olanlar var. Nə üçün münasibət bildirmirdin? Niyə bir dənə bəyanatı yazmıyordun? Cənab Rıza Pəhləvi və Məryəm Rəcəvi və s.lər, komünist o tör töküntülər. Yəni siz o lillənmiş sudan balıq tutmaq istəyirsiniz. Siz bugün görürsünüz ki, xiyabanda, küçələrdə millət dökülüb və öz haqlarını, hüquqlarını istəyir. Siz sadəcə bunu xüşunətə, daha da xüşunətə çəkmək istəyirsiniz. Yəni bir növ bu hərəkəti siz murdarlamaq istəyirsiniz. Hərəkət olduqca çox təmiz bir hərəkətdir.
düşünce bakımından, taktik bakımından, teknik bakımından, ideya bakımından güzel, saf, duru bir isteklerdi. Yani sabahları getirip 5 nəfər, 10 nəfər çakallarınızı aynı Tehran'daki kimi küçüğe çıxardıb, əlinizdə mücahid bayrağı veya ne bileyim üstünde şir olan bayrağı, səltənət tələblər vesaireler. Yani Azerbaycan bunu size icazə vermeyecek. Deyilib bütün milli faallara. Harada gördünüz halk mücahidlerinin işaretlerini, səltənət tələblərinin işaretlerini memurlardan qabaq siz bu adamları, əl-ayağını, qolunu bağlayın, aparın bir yerlerde bunları atın ki, orada səsləri çıxmasın. İcazə verməyin yani bu adamlara. Gəlsinlər küçələrdə ki biz sizinlə həmrəyik deyə, biz sizə yardım eləyirik deyə gəlsin bu hərəkatı zibilləsin. Məryəm Rəcəvinin əyəği olan yerdə zibillikdir. Rıza Pəhləvinin, səltənət tələblərinin əyəği olan yerdə zibillikdir. Yəni buna Azərbaycan xalqı icazə verməməlidir. Bunu nəzərə alın. Yəqin ki bu axşam, yəni canlı yayımda ki hal-hazırda da yəni verilişimiz canlı efirdədir. Yəni növbəti Sayın Obalı bəyin verilişində bu vaxta daha da geniş və ətraflı söhbət ediləcək. Dünənlərdə yəni xeyli bu sahədə söhbətlər olundu və bir daha biz xitab edirik soydaşlarımıza, həmvətənlərimizə ki bu nüansları nəzərə alın. Belə kiçik detalları göz altına alın. İcazə verməyin küçələrdə bu tipli adamlar gəlsin və bu yekəlikdə hərəkatı yəni ləcənə çəksin. Ola bilər rejimin özünün adamları da ola bilər. Əllərinə mücahid bayrağı verə bilərlər. Əllərinə səltənət tələblərin bayrağını verə bilərlər. Bir qrup bəsiciləri şəxsi paltarlarda da ötürə bilərlər ki, hərəkatı inhirafa çəksinlər. Bunu da onlar eləyə bilərlər. Yəni rejimdən hər bir şeyi gözləmək olar. Sonra desinlər ki, bunlar həman mücahidlərdir və s. Yəni ən azı yaşın hərəkatından bir dərs biz götürməliyik. Bu təcrübəni biz götürməliyik ki, icazə verilməsin. Əgər gördünüz bu qruplar var məmurlardan qabaq, siz döyün onları. Siz özünüz tutun onları döyün. Yəni bura qədər yəni sizin əliniz açıqdır. Sizin imkanınız var ki, çünki bunlar birbaşa xəyanət edirlər hərəkata. Hərəkata xəyanət edənlər təbii ki, yəni cəzalanmalıdır. Müxtəlif yazılar yazırlar. Müxtəlif mən bunu demək istərdim ki, mətbuata onun bunun adı ilə yazılar ötürürlər. Əhməd bəy Obalının adı ilə, Əhməd bəy Obalının haqqında olmayan, yəni yalan sözləri yazırlar. Güya restoranı var. Nə bilim orada az yaşlılara əlkollu içki satdığına görə həbs eləyiblər, tutublar, nə bilim restoranın bağlayıblar. Onunla bərabər çox belə çirkin yəni sözlər. Bunu yazırlar. Əvvəla budur mən o adama, o adamlar ki bəllidir. Yəni o adamlar kimlərdir bunları yazır. Ən azı utanmırlar ki ayıplarından ki, yəni bunların ayıpsindən ki hansı şəhərdən yazırsınız bədbəxt. Onlar da bizim əlimizdədir. Sadəcə zaman gələcək aduzla açıqlanacaq ki siz kimsiniz? Bunları yazanlar kimlərdir? Əhməd Obalı ömründə heç restoran üzü görmür. Yəni Əhməd Obalı restoranın qarsonu var, restoranı işlədənlər var. Dünyanın hər yerində belədir. Yəni qarsondur, gətirir, bilmir, insandır, gəlir. Az, məsələn, az yaşlı deyəndə hardasa bir 20 yaşından yəni aşağı. Gəlir, məsələn, içki istəyib, dənə tutalım, şərab istəyib və yaxud hər hansı bir içki olsun, istəyib, gətirib, verib, sonra da məmur gəlir, soruşur ki, bəli, sən buna az yaşlı niyə içki veribsən? Bu qarson bu xətanı hər yerdə yapır. Qarsonun xətasıdır. Əhməd Obalı restoran üzü görmür. Yəni onu mən sizə demək istəyirəm ki, restorana getmir ümumiyyətlə. O efir vaxtı buradadır. Efirdən sonra orada tutulanlar, həbs olanlar, digər radio, televizyon o qədər işlər var, onunla məşğuldur. Daxilindən əlaqələr qurur, xaricindən əlaqələr qurur. Yəni bu sözlərlə, bu çirkin buyback saytı, yəni ayıbdır, utancla. Yəni sənin Simon bəllidir. Cənab buyback saytı və onun başında duranlar ki, bu sözləri yazırsan, dərc eləyirsən öz saytında belə çirkin sözləri. Yəni sən bilinir, artıq sən ifşa olmusan. Artıq bütün milli faallar sitələrindən sənin linkləri götürüb. Get, bax, gör nə qədər reytingin aşağı düşüb. Yəni sən bilirsən, əgər reyting qazanmaq istəyirsən ki, yollar budur, çirkin yollara əl atma. Onun bunun namusuna söhüş verməklə. Onun bunu başqa yollarla, başqa şivə ilə, üsullardan təhqir etməklə. Bunlardan bir iş görə bilməzsiniz. Bu televizyonun işçiləri, bunun rəhbəriyyəti iradəlidir. Bu hərəkatı sona qədər aparacaq. Bu televizyon heç vaxt bağlanmayacaq. Bu televizyon həmişə ayaq üstədir. Bu televizyon həmişə Azərbaycan günü Azərbaycanın sözüdür. Onu siz nəzərə alın, onu diqqətə alın. Nə qədər ki, yəni millət var, Azərbaycan yaşayır, Cunas TV də yaşayacaq. Onu da nəzərə alın. Gözləməyin ki, yəni televizyon bağlanacaq və siz
istədiyinizə nail olub. Öz o sınıqsal haq istənizlə milləti aldadıb, millətə yalan bilgilər, məlumatlar verəcəksiniz. Yəni bunu sadəcə mən demək istəyirəm ki, millətimiz də bilsin ki, bu buyback sistəsi və onun törtöküntüləri, quyruqları və öz adını milliyyətçi qoyub, adını hüquqi bəşər qoyub, adını insan haqlarının müdafiəsi qoyub, onunla həmkarsılıq eləyən, ona yazı yazan, yazı göndərən, bilin ki, sizin də yəni xəfada Günas TV ilə bağlı işlərinizin hamısı gəlir bu Günas TV-nin qulağına çatır. Hamınız bir-biri fikir olacaqsınız, tələsməyin. Cavandan tutmuş axsaqqalına qədər. Heç bir narahat olmayın. Sadəcə bu günləri indi bu hərəkatı, yəni yola vermək, bu hərəkata ayaq üstə saxlamaq lazımdır. İndi bir vaxt gələcək, zaman gələcək, sizin də ifşa olsun vaxtı çatacaq. Ki, əvəzin ki, həmkarçılıq eləyəsiniz, millətin yanında olasınız, yoxsa oradan həbslərlə, məhbuslarla bağlı 5 sətir, 1 səhifə palas kimi yazılar yaz və yaxud başqa sitə sahibləri özünü bütün Azərbaycan kimi apar, milliyyətçi kimi apar, ondan sonra başlayın dalbadala, Azərbaycan Günas TV-nin əleyhinə başlayın yazılar. Yəni yazmağa. Yəni bu məsələnin həlli yolu deyil. Yəni bunu siz eləyə bilməzsiniz. Buna Günas TV icazə verməyəcək. Əgər Günas TV bu günləri susubsa, o demək deyil ki, Günas TV məsələdən xəbərdar deyil və yaxud Norveçdə oturan Alkaş və yaxud 24 saat daim ol xəmr şəxs ki, paltaklarda oturursunuz. Onun bunun əleyhinə, onun bunun namusuna, şəxsi məsələsinə toxunursunuz, yazırsınız, deyirsiniz. Adınızı qoyubsunuz milliyyətçi. Nə bilim, filan-filan, növbə çatacaq sizə, niyə tələsirsiniz, heç tələsməyin. Bütün dokumentlərlə nə iş görübsünüz, nə ayırıbsınız, hamınız ifşa olacaqsınız. Amma bu günləri başınızı salın aşağı, heç olmasa, əgər hərəkata bir yardım eləyə bilmirsiniz, hərəkatın bu cür əleyhinə lütfən çıxmayın. Ona görə icazə verin, millətimiz əhval-ruhiyyə ilə öz müqavimətlərini davam etdirsin. Beləliklə, mən sizinlə ayrılmaq məcburiyyətindəyəm. Əziz həmvətənlər, mən hamınıza təşəkkür edirəm. Birazdan canlı verilişimiz ola bilsin ki, bir qədər təxirlə də ola bilər. Amma efirdə olacaq canlı verilişimiz. Mən təkrar təbrik edirəm Traktor və onun tərəfdarlarını böyük qələbə münasibəti ilə. Çox böyük qələbə idi. Yəni, bunu siz heç vaxt kiçik bir məsələ hesab etməyin. Bu, əslində, Azərbaycanın qələbəsidir. Bu, bizim qələbəmizdir, hamımızın qələbəsidir. Mən bir daha bütün millətimizə təbrik deyirəm. Hamınızı Allaha tapşırıram sabaha qədər. Sabahları inşallah biz yenə də canlı efirdə olacaq və sabahki, yəni şəhərlərdə baş vermiş olayları və əzəmətli mitinglərdən sizlərə yəqin ki, reportaj hazırlayıb təqdim edəcəyik. Hələlik, sağ-salamat qalın sabaha qədər. Günas TV ilə qalın. Bəli, əziz həmvətənlər, mən yenidən təkrar sizi salamlayıram və efirə gəlmək məcburiyyətində oldum. Ona görə ki, indicə bizə bilgi göndərdilər ki, Təbrizdə bu böyük qələbəni yad etmək üçün millətimiz hal-hazırda Abrasana tərəf doğru gedir. Yəni, evlərində olan hər kəs oyundan həmən sonra şadlıq eləmək üçün Abrasan xiyabanına və küçəsinə, o ətrafa doğru hərəkət edirlər. Biz də bu vasitə ilə sizə bildirmək istəyirik ki, hər kəs bizi seyr edir, evdədir. Oturublar evlərində, oturmasınlar, dursunlar və Carrahi Abrasana doğru hərəkət eləsinlər və bu böyük bir qələbədə, şənlikdə iştirak eləsinlər. Bu, yəni, miting deyil və yaxud başqa bir təzahürat filan da deyil. Bu, sadəcə şənlik və şadlıqdır. Lütfən, gedin orada və qələbə şüarlarını səsləndirin. Mən bütün orada evdə oturan uşaqlardan başqa, yəni,
yetkin yaşa çatanlar, gənclər, nocavanlar və ev sahiləri, ata, ana, hər kəs eləyə bilsəz, yəni xanımlarınız, uşaqları da əgər özünüzlə, yəni ata, ana gedirsə, onlar da, yəni siz də çıxara bilərsiniz ki, bu sırf təkrar etmək istəyirəm ki, qələbə bir sevinci yaşamaq üçündür Abrasanda, hər kəs Abrasana doğru. Təşəkkürlər, birazdan yenə bu haqda biz sizə bilgi verəcəyik və əgər oradan imkan olsa biz, canlı səs də olmuş olsa, hər fürsət eləsək, sizə Abrasandan quzarışlar verəcəyik. Təşəkkürlər bir daha, hamınız Abrasana doğru.